Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində həftəni izləyirsiniz. Həftənin ən mühüm hadisələrinin şərhi Rövşən Raqifoğlunun təqdimatında. Əminəm ki, Avropa İttifaqı ilə Azərbaycan arasında münasibətlərin böyük gələcəyi var və planlaşdırdığımız bütün məsələlərin həllinə nail olacağıq. Prezident İlham Əliyevin Avropa Komissiyasının prezidenti Ursula von der Leyen ilə keçirdiyi görüşün əsas detalları, Azərbaycan və Avropa İttifaqı arasında imzalanmış enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandumunun tarixi önəmi, Bakı-Brüssel əməkdaşlığının yeni mərhələ üçün prioritet əməkdaşlıq istiqamətləri, eləcə də dövlət başçısının Sumqayıta səfəri və bir sıra sənaye obyektlərinin açılışında iştirakı. 29 ildən sonra Zəngilanın Ağalı kənd sakinlərinin doğma yerlərinə qayıdışı. Milli mətbuat günü ilə bağlı Şuşada keçirilən tədbirin rəmzi mahiyyəti və digər məsələlər yola saldığımız həftənin ən önəmli ictimai-siyasi hadisələri kimi diqqət mərkəzindədir. Hər vaxtınız xeyir, həftə komandası yenə iş başındadır. Öncə anonslar. Strateji tərəfdaşlığa dair anlaşma memorandumu Azərbaycan-Avropa İttifaqı münasibətlərində hansı perspektivləri gündəmə gətirir? Bugün imzalanan memorandum gələcək üçün bir növ yol xəritəsidir. Anlaşma memorandumunu bizim enerji tərəfdaşlığımızı daha da gücləndirir. Brüssel-Bakı enerji diyaloğu Azərbaycanın yaşıl enerji strategiyasına necə impuls verəcək? Qocagitə bugün mənbələrin və marşrutların şaxələndirilməsi məsələsini daha ciddi narahatlıqla müzakirə edir. Azərbaycan-Balqaristan yüksək səviyyəli münasibətlərin prioritet hədəfləri nədən ibarətdir? Əməkdaşlığımızın olduqca praktiki nəticələrinə çevirmək vaxtı artıq yetişib. Müasir geosiyasi reallıqlar Bakı-Safiya əlaqələrində hansı yeni trendləri zərur edir? Müzakirələri apardıq, indi isə onları reallığa çevirməliyik. Diversifikasiya və innovasiyalar inkişaf dinamikasında hansı tendensiyanı gücləndirir? Azərbaycanda investisiya iqlimi çox yaxşıdır. Möhtərəm cənab prezident, ölkə üzrə sadəcə 24-cü asan xidmət mərkəzinin açılışını etdiyiniz üçün sizə təşəkkür edirik. Əhatə coğrafiyasını genişləndirən çevik xidmət mexanizmləri vətəndaş rahatlığını necə simullaşdırır? Vətəndaşın hər hansı bir sənədi, bildirim statusu dəyişərsə, onun müraciətini gözləmədən biz artıqa xidmətdir. Ölkəmizə qarşı qərəzli mövqe tutan Avroparlamentarilərə açıq dərs. Avropa Parlamenti Ermənistan Parlamenti ilə müqayisədə Azərbaycana qarşı daha çox agresivdir. Bəs post-müharibə gündəliyinin bəndlərini icra etməyən revanşist Ermənistan hansı aqibətlə üzləşə bilər? İllik
həsrətin son nidası, Zəngilandan başlayan böyük aydış. Gözəl Zəngilan torpağında həyat qururuq. Və həyat qayıdır Zəngilana, başqa yerlərə, Şuşaya. Həyata ikinci səfər indidən gəlmiş həyata. Beləliklə Zəngilanda həyat başladı. Yönət bu köçkünlərin hamısına qismət olsun. Kəlbəcərə, Laçına, Qubadlı, Camatına, Şuşa, Xocalı, Xocavənd. İllik işğaldan sonra Qarabağın tacı Şuşada milli mətbuatımızın ilk tədbiri Beynəlxalq Media Forum. Peşə bayramı münasibətilə sizi təbrik edir. Hər birinizə can sağlığı və işlərinizdə uğurlar arzulayıram. İlham Əliyev, Azərbaycan Respublikasının prezidenti. Bəs qlobal transformasiyalar dövründə zəngin ənənəsi olan Azərbaycan mətbuatının qarşısında nə kimi çağırışlar dayanır? Beynəlxalq medianın, Azərbaycan mediasının münasibətlərinin, beynəlxalq münasibətlərinin formalaşdırılmasına köməklik göstərmək. Biz durmadan, dayanmadan azad olmuş ərazilərdəki qurucu işlərə bağlı xəbərlərlə bütün dünya ictimaiyyəti məlumatlandırmalıyıq. Arma! Qotriyo! Ukraynada hərbi siyasi eskalasiya beynəlxalq təhlükəsizliyi hansı dilemma qarşısında qoyur? Düşmənə qarşı hücumların intensivliyini hələ də artırmaq lazımdır. Tehranda üçlü zirvə, Rusiya, Türkiyə və İran liderlərinin görüşü qlobal və regional proseslərə necə təsir edəcək? PKK, PYD, YPG terörü hepimizin ortak meselesidir. Grazie. Grazie. Bəs İtaliya parlamenti hansı səbəbdən buraxıldı? 12 in attesa degli esiti del colloquio con il presidente della Repubblica. Bu və digər hadisələrin şərhi həftə verilişində. Bugün prezident İlham Əliyev Özbəkistan prezidenti Şavkat Mirziyoyevə zəng edib. Dövlət başçısı Özbək həmkarını ad günü münasibəti ilə təbrik edib, ona fəaliyyətində uğurlar, möhkəm can sağlığı arzulayıb. Şavkat Mirziyoyev göstərilən diqqətə və təbrikə görə minnətdarlığını bildirib. Azərbaycan prezidenti dövlət səfəri zamanı ona və nümayəndə heyətinə göstərilən qonaqpərvərliyə görə bir daha minnətdarlığını bildirib. Özbəkistan prezidentini Azərbaycana rəsmi səfərə dəvət edib. Dəvət minnətdarlıqla qəbul olunub. Söhbət zamanı əməkdaşlığımızın gələcək inkişaf perspektivləri və dövlət başçıları arasında təmaslarla bağlı fikir mübadiləsi aparılıb. İndi isə ətraflı. Bu həftə biz hansı önəmli hadisələrin şahidi olduq? Başlayaq. İyulun 18-də Avropa Komissiyasının prezidenti Ursula von der Leyen'in Bakıya səfərindən. Bu səfər və səfər çərçivəsində imzalanan memorandum, həmçinin keçirilən görüşlər, verilən bəyanatlar Azərbaycan-Avropa İttifaqı arasındakı münasibətlərin yeni keyfiyyət mərhələsinə daxil olduğunu deməyə əsas verir. Necə? Birinci ondan başlayaq ki, bugün Avropa İttifaqının Azərbaycanın beynəlxalq siyasi iqtisadi fəaliyyətində aktiv rolu bəlkə də tarixdə olmayan qədər artıb. Biz xüsusən 44 günlük vətən müharibəsindən sonra qalib Azərbaycanla məğlub Ermənistan arasında sülh müqaviləsinin imzalanması prosesində Avropa İttifaqının faktiki danışıqlar platformasına çevrildiyinin, qurumun postmüharibə həqiqətlərinə obyektiv və ədalətli yanaşmasının şahidiyik. Biz Avropa İttifaqı Şurasının prezidenti də daxil olmaqla təşkilatın ayrı-ayrı rəsmi nümayəndələrinin müntəzəm şəkildə regiona səfərlər təşkil etdiyinin və həmin səfərlər zamanı verilən kifayət qədər mühüm və açıq mesajların da şahidiyik. Biz Avropa İttifaqının Azərbaycanla siyasi, iqtisadi, xüsusən enerji sferasında əməkdaşlıqda nə qədər maraqlı göründüyünün şahidiyik.
Uzağa geçmeyeyim. Elə yola salmağa hazırlaşdığımız həftə Avropa Komissiyasının prezidenti Ursula von der Leyen'in Bakı səfəri çərçivəsində tərəflər arasında enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandum imzalandı. Bu memorandum Azərbaycanın həyata keçirdiyi enerji diplomatiyasının tarixi zəfəri olmaqla yanaşı, Avropanın enerji xəritəsinin dəyişilməsinin başlanğıc nöqtəsi də sayıla bilər. Yəni, Avropa çox gözəl başa düşür ki, Azərbaycanla əməkdaşlıq nə deməkdir və bu əməkdaşlıq ona istər siyasi, istərsə də iqtisadi baxımdan hansı dividendlər verəcək. Və gözəl başa düşdüyünə görə də artıq iki tərəfli münasibətlərə kifayət qədər həssas, ən əsası isə obyektiv və ədalətli yanaşır. Məhz obyektiv və ədalətli yanaşmanın üzərinə qurulan səmərəli əməkdaşlıq istiqamətləri isə faktiki bütün sahələri əhatə edir. Enerji, nəqliyyat, logistika, humanitar sahə, təhsil və s. Lakin heç şübhəsiz ki, perspektiv imkanlar daha böyükdür və Prezident İlham Əliyev görüşdə əlaqələrin yaxın illərdə daha da inkişaf edəcəyinin anonsunu verdi. Bizim siyasi münasibətlərin inkişafı baxımından sözün əsl mənasında çox yaxşı nailiyyətlərimiz var. Çox fəal siyasi təmaslar mövcuddur. Bilirsiniz ki, Avropa İttifaqı bizim əsas ticari tərəfdaşımızdır. Əminəm ki, gələn illərdə icrasını planlaşdırdığımız layihələr ticari əməkdaşlığımızı genişləndirəcək. Əlbəttə ki, enerji sahəsində əməkdaşlıq hər zaman gündəliyimizdə üstün yer tutub. Bugün xüsusən də belədir. Hesab edirəm ki, çox yaxşı nəticələrimiz, nailiyyətlərimiz var. Göründüyü kimi, prezident öncə siyasi əlaqələrə toxunur və siyasi münasibətlərin inkişafı baxımından sözün əsl mənasında çox yaxşı nailiyyətlərimizin olduğunu bildirir. Əlavə edək ki, Azərbaycan-Avropa İttifaqı əlaqələrinin hazırki siyasi çərçivəsini Avropa İttifaqı Azərbaycan tərəfdaşlıq prioritetləri adlı sənəd təşkil edir. Sənəd 2018-ci il iyulun 11-də Prezident İlham Əliyev və Avropa İttifaqı Şurasının sabiq prezidenti Donald Tuskun iştirakı ilə imzalanıb. 28 sentyabr 2018-ci il tarixində Azərbaycan Avropa İttifaqı Əməkdaşlıq Şurasının tövsiyəsi ilə qəbul edilib və həmin tarixdən də qüvvəyə minib. 2021-ci ilin dekabr ayında qarşılıqlı razılıq əsasında tərəfdaşlıq prioritetləri 2024-cü ilə qədər uzadılıb. Sənəd tərəflərin bir-birinin ərazi bütövlüyü, suverenliyi, müstəqilliyi və ölkələrin beynəlxalq sərhədlərinin toxunulmazlığının dəstəklənməsi öhdəliyini gələcək tərəfdaşlığın sütunlarından biri kimi təsbit edir. Məhz qeyd etdiyimiz bu prioritetlərə istinad edərək rəsmi Brüssel Azərbaycanın yaratdığı post-müharibə reallıqlarını tanıyır və Ermənistanı həmin reallıqlarla barışdırmaq üçün müxtəlif təşəbbüsləri əl atır. İttifaq Şurasının prezidenti Charles Michel'in iştirakı ilə 2021-ci il dekabrın 14-də, 2022-ci il aprelin 6-sı və mayın 22-sində 3 dəfə 3 tərəfli, cari il fevralın 4-də isə Fransa prezidentinin iştirakı ilə onlayn formatda 4 tərəfli görüşün təşkili qurumun Cənubi Qafqazda gedən siyasi proseslərə fəal qoşulmaqda qərarlı olduğunu bir daha təsdiqləyir. Azərbaycanın Avropa İttifaqı ilə münasibətlərinin dərinləşməsində sözsüz ki, Şərq tərəfdaşlığı proqramının da özünə məxsus yeri var. Həqiqətən söylədiyiniz kimi bizim aramızda uzun müddətli tərəfdaşlıq var. Şərq tərəfdaşlığı xüsusi olaraq Azərbaycan əhatə edir. Əla münasibətləri daha da dərinləşdirmək istəyirik. Bugün imzalayacağımız anlaşma memorandumuna nəzər salsaq qeyd etməliyəm ki, ilk növbədə həmin sənəd nümayəndələrimizin apardığı əla işin nəticələrinə əsaslanır. Ursula von der Leyen'in bu cümləsinə xüsusi fikir verin. Şərq tərəfdaşlığı xüsusi olaraq Azərbaycanı əhatə edir. Bu sıradan bir cümlə, sıradan bir yanaşma deyil. Məlumdur ki, Şərq tərəfdaşlığı Avropa İttifaqının 6 qonşu ölkəsini əhatə edir və həmin ölkələr içərisində qurumun xüsusi önəm verdiyi dövlətləri birdən 6-ya sıralasaq, siyahıda heç şübhəsiz ki, birinci yeri məhz Azərbaycan tutacaq. Birinciliyi təmin edənsə, əlbəttə ki, yalnız siyasi deyil, həm də bu dövlətlərin iqtisadi potensialıdır. Yəni, bugün hər bir dövlət, yaxud hər bir beynəlxalq təşkilat əməkdaşlıq etdiyi tərəfin güclü olmasını istəyir. Necə deyərlər, bugün boş söhbətlər, boş fədlərin yeri və zamanı deyil. Dünya, etiraf edək ki, çox ciddi siyasi, iqtisadi, sosial kataklizmlər dövrünü yaşayır. Dünya düzəni tamamilə dəyişib.
beynəlxalq güclər arasında konfrontasiya və cəbhələşmə, nəticədə enerji resurslarının siyasi təzyiq alətinə çevrilməsi halları getdikcə artır. Rusiya-Ukrayna müharibəsi və həmin müharibə fonunda yaşanan qlobal böhran dünya ölkələri arasında münasibətlərin heç vaxt əvvəlki kimi olmayacağını deməyə əsas verir. Yəni, bütün bunlar göz önündədir, əziz tamaşaçılar. Və baş verənlər ilk növbədə məhz enerji sektorunda öz sözünü deyir. Çünki enerji hər şeydir. Bugün enerji yalnız iqtisadi fayda yaxud gəlir, biznes anlamına gəlmir. Enerji siyasi müstəqillik, sosial rifah, təhlükəsizlik və inkişaf deməkdir. Odur ki, bugün enerji mənbələri uğrunda əvvəlki dövrlərlə müqayisədə daha ciddi və daha amansız rəqabət gedir və belə bir dövrdə hər kəs qlobal problemlər dalğasını daha az hiss etmək üçün çabalar göstərir və bir daha deyirik, özünə güclü tərəfdaş axtarır. Avropa İttifaqının bugün yalnız Cənubi Qafqazda yaxud regionda deyil, elə beynəlxalq münasibətlər sistemində də, yəni qlobal arenada da özünə tərəfdaş gördüyü ölkələrdən biri məhz Azərbaycandır. Yalnız ona görə ki, bizim enerji ehtiyatlarımız çoxdur və biz enerjini dünyaya daşıyacaq gücə malik Cənub Qaz Dəhlizi layihəsini reallaşdırmışıq? Əlbəttə ki, yox. Heç şübhəsiz ki, bu faktor əməkdaşlıqda çox mühüm rol oynayır. Lakin Prezident İlham Əliyev və Avropa Komissiyası Prezidentinin iştirakı ilə imzalanmış enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandumu yalnız buna görə imzalanmayıb. İlk növbədə ona görə imzalanır ki, Azərbaycan planetin, konkret olaraq Avropanın sabahına böyük ümidlər verən enerji faktorundan qarşı duruma deyil. Məhz sülh, əməkdaşlıq, təhlükəsizliyin, fərqli güc mərkəzləri arasında həmrəyliyin, diyaloqun qurulması naminə istifadə edir. Bir daha deyirik, anlaşma memorandumunda tərəflər bir-birinin ərazi bütövlüyünə, beynəlxalq səviyyədə tanınmış sərhədlərin toxunulmazlığına, müstəqilliyinə və suverenliyinə hörmət və dəstəklə bağlı öhdəliklərini bir daha açıq şəkildə vurğuluyor. Sənədin əsas mahiyyəti Azərbaycan qazının sabit və təhlükəsiz şəkildə ittifaq ölkələrinə çatdırılmasını təmin etməkdir. Söhbət kommersiya məqsədə uyğunluğu və bazar tələbinə uyğun olaraq qaz tədarükünün diversifikasiyasını dəstəkləmək məqsədi ilə Xəzərin Azərbaycan sektorundakı təbii qazın Avropa İttifaqı və potensial olaraq Qərbi Balkan ölkələrinə daşınmasından gedir. Əsas hədəf kimi isə 2007-ci ilə kimi Qərbə ən azı illik 20 milyard kubmetr qazın ixrac edilməsi götürülür. Bakı və Brüssel arasında ötən illər ərzində qurulan rasional əməkdaşlıq münasibətləri isə bu məqsədə nail olacağına hər hansı bir şübhə yeri qoymur. Enerji sahəsində apardığımız fəal əməkdaşlığın 15 ildən artıq tarixi var. Bugünkü memorandum aramızda imzalanmış birinci sənəd deyil. Biz 2006-cı ildə anlaşma memorandumunu və 2011-ci ildə Cənub Qaz Dəhlizi ilə bağlı bircə bəyannaməni imzalamışıq. Bir sözlə, yaxşı tarixçəmiz və nailiyyətlərimiz var. Azərbaycanın başlatdığı və Avropa İttifaqının, o cümlədən tərəfdaşlarımızın dəstəklədiyi enerji layihələri Avropanın enerji xəritəsini tamamilə dəyişir. Tarixə qısa ekskurs edək. Azərbaycanın Avropa İttifaqı ilə əlaqələri müstəqilliyin bərpasının ilk dövrlərinə təsadüf edir. Qərb şirkətlərinin ölkəmizin enerji perspektivlərini yüksək qiymətləndirərək 1994-cü il sentyabrın 20-sində əsrin müqaviləsində iştirakı beynəlxalq təşkilatları yeni və etibarlı tərəfdaşa çevirən Azərbaycanla çox tərəfli təmaslar yaratmağa stimullaşdırdı. Qeyd edək ki, Azərbaycanla Avropa İttifaqı arasında 1996-cı il aprelin 22-sində tərəfdaşlıq və əməkdaşlıq sazişi imzalanıb və sənəd 1 iyul 1999-cu il tarixində qüvvəyə minib. Təşkilata üzv 9 dövlətlə strateji tərəfdaşlıq haqqında sənədlər imzalanıb. Azərbaycan və İttifaq arasında enerji sahəsində strateji tərəfdaşlıq üzrə ilk anlaşma memorandumu 2006-cı il noyabrın 7-sində imzalanıb. 2011-ci ildə Bakıda Cənub Qaz Dəhlizi ilə bağlı birgə bəyannaməyə imza atılıb. Eləcə də 2015-ci ildə Prezident İlham Əliyevin təşəbbüsü ilə Cənub Qaz Dəhlizi Məşvərət Şurası yaradılıb və bugünə qədər şura düz 8 iclas keçirib.
Azərbaycan ittifak üçün yalnız qaz deyil, neft sayəsində də əsas partnyordur. Belə ki, 2021-ci ildə ümumi ixrac olunan neftin 70%-ə qədəri məhz Avropa İttifaqı ölkələrinin payına düşür. Bu il təşkilatla ticarət dövriyyəsinin rekord səviyyəyə çatacağı proqnozlaşdırılır. Çünki qurum Respublikamızda ən böyük investordur və ittifaq tərəfindən ölkəyə qoyulan investisiyaların həcmi nə az nə çox 20 milyard dollardan artıqdır. Bakı-Brüssel əlaqələrində Cənub-Qaz dəhlizi ön planı dayansa da, artıq alternativ enerji məsələləri üzrə təmaslar da həssas və strateji xarakter almaqdadır. Enerji təhlükəsizliyi məsələləri bugün heç vaxt olmadığı qədər vacibdir. Avropa İttifaqı ilə Azərbaycan arasında enerji sahəsində uzun müddətli proqnozlaşdırılan və çox etibarlı əməkdaşlıq təbii ki, böyük nailiyyətdir. Bu il biz Avropa İttifaqı ilə Azərbaycan arasında bir çox sahələrə həyat edən, o cümlədən neft, qaz və bərpa olunan enerji mənbələrini, hidrogeni, enerji səmərəliliyini və digər məsələləri nəzərdə tutan enerji diyaloguna başlamışıq. Azərbaycanda bərpa olunan enerjinin istehsalı sayəsində böyük potensial Avropa İttifaqı tərəfindən artıq yüksək dəyərləndirilir. Bu yerdə kiçik bir nüansa da toxunaq. Memorandumda bərpa olunan enerji sayəsində tərəflər arasında mümkün əməkdaşlığın qeyd olunması bir çox mətləblərdən xəbər verir. Bu, Avropa İttifaqının Azərbaycan ərazisində, xüsusilə də işğaldan azad olunan ərazilərdə, alternativ və bərpa olunan enerji mənbələrinin, həmçinin Xəzər dənizində külək enerjisinin geniş potensialının realizəsində iştirakı hazır olduğu anlamına gəlir. Dərhal qeyd edək ki, Qarabağ və Şərqi Zəngəzur ərazilərində günəş və külək enerjisinin potensialı 9200 megavat. Xəzər dənizində külək enerjisinin potensialı isə 157 gigavata bərabərdir. Yalnız bu mu? Əlbəttə ki, xeyir. Digər tərəfdən, təşkilatın indiki mövqeyi Azərbaycanın bərpa olunan enerjini gələcəkdə Avropa İttifaqı dövlətlərinə ixrac edə biləcəyinin də anonsu sayıla bilər. Bununla belə, tərəflər arasında qarşılıqlı maraqlara xidmət edən digər əməkdaşlıq sahələri də var. Yəni, perspektivlər daha böyükdür. Bugün imzalanan memorandum gələcək üçün bir növ yol xəritəsidir. Nəzərə alsaq ki, əvvəlcə planlaşdırdığımız bütün məsələlər tərəfimizdən icra olunub, əminəm ki, böyük uğurlara bundan sonra da imza atacağıq. Bugün müzakirə etdiyimiz digər məsələlər sırasında şəbəkələrin qurulması məsələsi oldu. Azərbaycanın coğrafi mövqeyini və müasir daşımalar infrastrukturunu nəzərə alaraq, biz potensialımız arasında şəbəkənin qurulması üzərində daha fəal işləməliyik. Bir faktı da xüsus olaraq qeyd edək ki, bugün Avropa İttifaqına üzv dövlətlərin üçdə biri ölkəmizi strateji tərəfdaş hesab edir. Həqiqətən də Azərbaycan və Avropa İttifaqı uzun illərdən bəri müxtəlif sahələrdə uğurlu iş birliyinə sahibdir. Məsələn, ölkəmizin ticarət əlaqələrinin 40%-i məhz Avropa İttifaqının payına düşür. Ötən ilki ticarət dövriyyəsi 9,5 milyard dollar. Üzv dövlətlərlə ixracın həcmi 6,8 milyard dollar təşkil edir. Bu ilin iyun ayında İttifaq ölkələrinə 1,9 milyard dollarlıq məhsul ixrac edilib. Üzv dövlətlərdən 1700-dən çox şirkət Respublikamızda fəaliyyət göstərir və s. O ki, qaldı nəqliyyat sektorində əməkdaşlığın perspektivlərinə xatırladaq ki, Xəzərin qərb sahilində Azərbaycanın dənizdə ən iri ticarət donanması, müasir infrastruktur, gəmi qayırma imkanları, yeni dəniz limanı, dəmir yolları var. Elə bu baxımdan qarşılıqlı münasibətlərdə nəqliyyat infrastrukturu məsələlərində birgə səylərə böyük ehtiyac duyulur. Gündəliyin ən vacib istiqamətlərindən biri isə tərəflər arasında yeni sazişin tezliklə imzalanmasıdır. Biz Avropa İttifaqı ilə Azərbaycan arasında yeni saziş üzərində işləyirik. Bunu elə indicə xanım prezidentlə müzakirə etdik və ümid edirik ki, gələn ay bunu başa çatdıra bilərik. Bu, iki tərəflə əməkdaşlığımıza mühüm töhfə olacaq. Biz Şərq tərəfdaşlığı proqramı çərçivəsində İki tərəfli qaydada işləyirik. Avropa İttifaqı Azərbaycan üçün əsas ticari tərəfdaşdır. Planlarımızın icrası əlbəttə ki, ticari dövriyyəni xalqlarımızın rifahı naminə artıracaq. Əminəm ki, Avropa İttifaqı ilə Azərbaycan arasında münasibətlərin böyük gələcəyi var və planlaşdırdığımız bütün məsələlərin həllinə nail olacaq.
Bəli, Azərbaycan öz mövqeyində israrlıdır və analoji davranışı əməkdaşlıq etdiyi bütün ölkələrdən, o cümlədən ittifak dövlətlərindən də gözləyir. Çünki çağdaş dünyamızda dövlətlər bir-biri ilə artıq hərbi deyil, məhz iqtisadi üsul və vasitələrlə mübarizə aparır. Prezident İlham Əliyevin müasir qlobal konyunkturun iqtisadi və siyasi oyun qaydalarına dərindən bələd olması və milli maraqlara adekvat uğurlu diplomatik addımlar atması Azərbaycanın dövlətçilik mənafeyinin bütün səviyyələrdə ən etibarlı şəkildə qorunmasına zəmanət verir. Birgə mətbuat konferansında Ursula von der Leyen'in ölkə başçımıza fikir verin. Siz bizim üçün mühüm enerji tərəfdaşısınız. Siz təkcə təhcizat təhlükəsliyi sayəsində deyil, həmçinin iqlim neytrallığı sayəsində də hər zaman etibarlı olmuşsunuz deməsi Azərbaycanın qərb dünyası üçün hansı çəkiyə sahib olduğuna tam şəkildə aydınlıq gətirir. Xüsusilə Avropa Komissiyası prezidentinin toxunduğu 3 istiqamətdə. Birinci istiqamət. Biz Azərbaycandan Avropa İttifaqına təhciz edilən qazın həcmini 2 qat artıracaq. Bu memorandum vasitəsilə biz Cənub qaz dəhlizinin genişləndirilməsi ilə bağlı üzərimizə öhdəlik götürürük. Bu artıq Avropa İttifaqı üçün çox vacib təchizat marşrutudur və onun vasitəsi ilə ildə 8 milyard kubmetr qaz nəql edilir. Biz bir neçə il ərzində onun ötürücülük imkanını 20 milyard kubmetrə çatdıracaq. Əlavə edək ki, yanvarın 1-dən düz bugünədək Azərbaycandan Avropa İttifaqına üzv dövlətlərə, xüsusilə İtaliya, Yunanistan və Bulqarıstana 3 milyard kubmetrdən çox təbii qaz ixracı olundu. Gələn ildən Cənub qaz dəhlizi vasitəsilə ixracın həcmi 12 milyard kubmetr göstəricəyə çatdırılacaq ki, bu da qitərin təhcizat təhlükəsliyi üçün çox ciddi və strateji töhfə olacaq. Odur ki, ikinci istiqamət. Memorandumdakı ikinci mühüm məqam bərpa olunan enerji ilə bağlıdır. Azərbaycan bərpa olunan enerji sahəsində nəhəng potensiala malikdir. Bugün həmin anlaşma memorandumu vasitəsilə biz həmin sahədə əməkdaşlığımızın möhkəm təməlini qoyuruq. Tədricən Azərbaycan yanacaq növlərinin təchizatçısı olmaqla yanaşı Avropa İttifaqı üçün bərpa olunan enerji növlərini təchiz edən mühüm və etibarlı tərəfdaşa çevriləcək. Bir qədər öncə də qeyd etdiyimiz kimi Avropa İttifaqı Prezident İlham Əliyevin yaşıl zona elan etdiyi Qarabağ və Şərqi Zəngəzurda alternativ enerji növlərinin istehsalında yardım göstərməyə hazırdır. Bu dəstək son nəticədə çox ciddi böhranla üzləşən qərb ölkələri üçün enerji asılılığından qurtulma şansını təmin etməlidir. Və bu yerdə nəhayət ki, üçüncü istiqamət. Bizim qaz sahəsindəki əməkdaşlığımız iqlimlə bağlı məsuliyyətimizlə uzlaşmalıdır. Bura məsələn metan qazının tullantıları da daxildir. Bizim memorandum bütün qaz təchizatı zənciri boyu metan qazının tullantılarının azaldılması ilə bağlı öhdəlik nəzərdə tutur. Cənab Prezident, sizinlə də bunu müzakirə etdik. Mən Azərbaycanı qlobal metan öhdəliyinə qoşulmağa dəvət edirəm. Bugünə qədər bu öhdəlik 119 ölkə tərəfindən dəstəklənib. Azərbaycan böyük tərəqqiyə nail olub və nümayiş və təqdim etməyə bir çox nailiyyəti var. Beləliklə, bütün bu istiqamətləri ümumiləşdirsək, ortaya hansı mənzərə çıxır? Azərbaycan, Avropa İttifaqı əlaqələrinin yeni dövrü üçün, artıq post-müharibə dövrü üçün strateji hədəfləri, fəaliyyət istiqamətləri müəyyənləşir. Prezident İlham Əliyevlə birgə mətbuat konferansında bu hədəflərə, bu istiqamətlərə ətraflı toxunan von der Leyen bildirdi ki, Azərbaycana 2024-cü ilə qədər 60 milyon avro həcmində sərmayə yatırılacaq. İqtisadi və sərmayə planı 2 milyard avroya qədər əlavə sərmayə səfərbər etmək potensialına sahibdir. Bu plan əsasında təqribən 25 min kiçik və orta şirkətə dəstək verilir. Mina təmizlənməsi məqsədi ilə 4,25 milyon avro yeni yardım paketi elan edilib. Bütün bunlarda yanaşı bir məqama da ayrıca olaraq toxunaq, əziz tamaşaçılar. Avropa İttifaqı Bakı limanının dayanıqlı nəqliyyat qovşağına çevrilməsinə də töhfə verir. Ölkəmizlə Mərkəzi Asiya və onun hüdudlarından kənarda təmaslar qurmaq arzusunda olduğunu bildirir. Qərb dünyası mühüm trans-xəzər əlaqələrinə dair ideya və müzakirələri də böyük maraqla izləyir ki, həmin əlaqələr həlqəsində orta dəhliz, başqa sözlə desək, Zəngəzur dəhlizi özünə məxsus və strateji yer tutur. Nəhayət, Brüssel Bakı ilə vahid hava məkanı haqqında sazişi də yekunlaşdırmaq istəyir. Çünki bu məsələnin həlli
biznes, ticaret ve turizm imkanlarını hiç şüphesiz ki büyük tekan verecek. Azərbaycan və Avropa İttifaqı arasında imzalanmış anlaşma memorandumu qlobal əhəmiyyəti və beynəlxalq enerji təhlükəsizliyi sisteminə təsirinə görə də dünya mediası və siyasi dairələrin diqqət mərkəzindədir. Ermənistanın siyasi camiyəsi və media orqanları təbii ki, sazişin mahiyyətini kiçiltmək və onun Rusiyanın Cənubi Qafqazdakı mövqeyini zəiflətmək üçün qəbul edildiyi istiqamətinə təbliğat aparır. Məqsəd? Əlbəttə ki, Avropa İttifaqının mənfi obrazını yaratmaq deyil, məqsəd daha çox məhz Azərbaycanın qlobal xarakter daşıyan layihələrə imza atmaq gücündə olmadığını nəyin bahasına olursa olsun sübuta yetirməkdir. Və bu zaman haylar bilirsiniz hansı tezislərdən istifadə edirlər. Məsələn, deyirlər ki, stat, Azərbaycan öz ərazisindəki ehtiyatlar hesabına Avropaya nəzər çarpacaq dərəcədə qaz ixrac etmək imkanında deyil. Və yaxud da belə bir fikir formalaşdırırlar. Avropa ilə birgə proqram yalnız o halda realizə oluna bilər ki, Türkmən qazı üçün Trans-Xəzər marşrutu seçilsin. Obrazlı desək, bu başqasının pulunu saymağa bənziyir. Özünün dünya üçün heç bir dəyərli ixrac resursu olmayan hayların Azərbaycanın çəkisini azaltmaq çabaları elə itürər karvan keçər məsələndən o yana keçməz. Niyə? Çünki qlobal enerji böhranı o qədər aktual xarakter daşıyır ki, erməni ekspertlərinin ölkəmiz əleyhinə hədyanlarına indiki halda kimsə dəstək verməyəcək. O dəstək verənlərin bir neçəsi elə iyulun 19-unda məhz Bakıda, məhz Prezident İlham Əliyevin qəbulunda oldular. Dövlət başçısının Avropa Parlamentinin Xarici Əlaqələr Komitəsinin sədri David McAllisterin başçılıq etdiyi nümayəndə heyətlə görüşündə yaşananlar deyən ki, Avropa Parlamenti o cümlədən Avropalı deputatları yalan informasiyalarla təmin edən Ermənistan hakimiyyəti üçün əsl ibrət dərsi və əsl sillə idi. Niyə? Ona görə ki, 2018-ci ildən sonra Avropa Parlamentarilərin bir qismi qatı anti-Azərbaycan mövqeyinə keçərək Bakıya gəlməkdən imtina edirdilər. Bu baxımdan ötən 4 il ərzində qəbul olunan qərəzli qətnamələr reallıqları deyil. Məhz siyasi sifariş yerinə yetirən Avropa Parlamentinin sırf erməni təəssübkeşliyini nümayiş etdirir. Elə qurumun postmuharibə dövründə dırnaq arası erməni mədəni irsinin güya soyqırımına məruz qaldığına dair qətnaməsində olduğu kimi. Biz həmin mövqeni tamamilə əsassız hesab edirik. Bizə qarşı ittihamlar, təhqirlər səsləndirildi və yalan məlumatlar yayıldı. Mən hətta Avropa Parlamentinin müxtəlif vaxtlarda qəbul etdiyi anti-Azərbaycan qətnamələrinin sayını da yaddan çıxarmışam. Ola bilsin, ondan artıq qətnamədən söhbət gedir. Xüsusən də vətən müharibəsindən sonra bir qətnamə qəbul edilmişdi. Bu, ayrıca narahatlıq doğurur. Çünki həmin qətnamədə Qarabağda erməni mədəni irsinin dağıdılmasına istinad edilir. Bu isə həqiqətə uyğun deyil. Həmin qətnamə bu ilin mart ayında qəbul olunub. Yəni, müharibə bitəndən il yarım sonraki vaxta təsadüf edir. Bəli, 44 günlük müharibə bitdikdən və 30 illik işğala nəhayət ki, nöqtə qoyulduqdan sonra ortaya çıxan dəhşətli statistikanı görməzdən gələn Avropa Parlamentinin dırnaq arası erməni mədəni irsinə bu qədər həyan durması
dərdinə düşməsi həm təəccüblü görünür, həm də ciddi məyusluq doğurur. Axı, necə ola bilər ki, səfirlik nümayəndələri, siyasətçilər, kütləvi informasiya vasitələrinin nümayəndələri, Avropanın bəzi ölkələrinin parlament sədrləri tərəfindən çox saylı səfərlər zamanı, Ağdamın Qafqazın xresi masallandırılması, Ermənistanın min aladığı ərazilərdə 200-dən çox dinc insanın ölümü və yaralanması, 67 müsəlman məscidinin 65-nin yerlə yeksan edilməsi faktlarına Brüsseldə oturub dünyaya demokrasiya dərsi keçən bir ovuc parlamentari bu qədər laqeyd yanaşır, görməzdən gəlir. Sadəcə olaraq rəqəmlərə baxın, faktlara fikir verin, başqa işdən istəmirik. 30 il ərzində vəhşi düşmən tərəfindən Qarabağda 17 min kvadrat kilometr ərazi, 900 yaşayış məntəqəsi, 130.939 ev, 2389 sənaye və kənd təsərrüfatı obyekti, 1025 təhsil və 798 səhiyyə ocağı, 1510 mədəniyyət müəssisəsi, 5198 kilometr avtomobil yolları, 348 körpü, 7568 kilometr su və 76940 kilometr elektrik xətləri tamamilə dağılıb. Nəticədə hesablamalara görə Azərbaycan iqtisadiyyatına düz 300 milyard dollardan çox ziyan dəyib. Bəlkə davam edək. Elə həmin o Avropa parlamentarilər və haylar üçün. Fikir verin, erməni vandallarının ələ keçirdikləri ərazilərdə 12 muzey, 6 rəsim qaleriyası, tarixi əhəmiyyətli 9 saray qarət edilib və yandırılıb. Nadir tarixi əhəmiyyətli 40 min muzey sərvəti və eksponatı talan olunub. Dağıdılan və yandırılan 927 kitabxanada 4,6 milyon kitab və misilsiz əlyazma nümunələri məhv edilib. Bu qədər tükürpədici fakt, Avropa parlamentinin üssüz deputatları üçün görünür yetərli deyil. Əgər deyilsə, daha bir neçə məlumatı paylaşaq. Azərbaycanlıların Ermənistanı zorla tərk edərkən qoyub getdikləri yaşayış məntəqələrindəki 234 məktəb, 214 kitabxana, 268 mədəniyyət müəssisəsi, 235 səhiyyə ocağı, 112 uşaq bağçası, 152 məişət evi ermənilərin əlinə keçib. 223 qəbirsanlıq, 49 məscid, 68 tarixi, 7 memarlıq abidəsi tədricən erməni vandalları tərəfindən məhv edilib. Və bu cinayətlər tək Azərbaycana deyil, dünya mədəni irsinə qarşı törədilib. Yerevandakı Təpəbaşı məhəlləsinin məhv edilmək üzrə olduğu barədə Azərbaycanın ictimaiyyət nümayəndələrinin UNESCO-ya ünvanladığı müraciətin üstündən heç bir ay keçməyib. Düşünürük ki, qərbli siyasətçilərin gözünü açmaq və prezidentin sərt fikirlərinin nə qədər məntiqli olduğunu təsdiqləmək üçün bu qədər fakt kifayət edər. Belə şəraitdə Azərbaycanı heç vaxt etmədiyimiz məsələlərdə ittiham edən Ermənistanın və ermənilərin ərazilərimizdə törətdiyinə göz yuman birtərəfli qətnamənin qəbul edilməsi tamamilə qəbul olunmazdı. Əfsuslar olsun ki, bu baş verdi. Bilirəm ki, nümayəndə heyətinizin bir çox üzvləri həmin qətnamənin lehinə səs veriblər. Bu isə tamamilə əks nəticə verən addımdır. Birincisi, bu yalandır. Bu, uydurulmuş faktlara, böhtan və iftiralara əsaslanır. İkincisi, bu, o qədər böyük əhəmiyyət kəsb etmir. Çünki siz yəqin bilirsiniz ki, Avropa İttifaqı ilə Azərbaycan arasında münasibətlərin yaxşı tarixi var və xüsusilə hazırda əlaqələr çox uğurla inkişaf edir. Mütəxəssislər bu məqama da xüsusi diqqət yetirirlər ki, Avropa İttifaqının iki qurumu, Avropa İttifaqı Şurası və Avropa Komissiyası ilə təşkilatın qanunverici orqanı sayılan Avropa Parlamentinin mövqeyi arasında Azərbaycana münasibətdə hər zaman ziddiyyətlər müşahidə olunur. Məsələn, bu ilin fevralında Bakıda Avropa İttifaqı ölkələrinin nümayəndələrinin iştirakı ilə Cənub Qaz Dəhlizinin Məşvərət Şurasının 8-ci iclası. Habelə Fransa, Azərbaycan və Avropa İttifaqı Şurasının prezidentləri və Ermənistanın baş naziri arasında onlayn dörd tərəfli görüşdən heç bir ay keçməmiş parlamentin ölkəmiz əleyhinə həmin bədnam qətnaməni qəbul etməsi belə bir təəssürat yaradır ki, qərbin bəlli dairələrini təmsil edən anti-Azərbaycan və anti-türk ovqatlı siyasətçilər Avropa parlamentində mənzillənərək bu cür mesajlarla belə deyək, əzələ nümayiş etdirmək və sanki qarşı tərəfi təxribata çəkmək istəyir. Sual olunur, görəsən niyə?
Azərbaycan, Ermənistan kimi beynəlxalq diplomatiya etikasını fərdi ambisiyaları naminə pozan ölkə deyil ki, rəsmi Bakı bütün addımlarını məhz səmimi, ədalətli, obyektiv notlar üzərində atır. Buna xanım Ursula von der Leyen də şahidlik etdi. Üstəlik, Ermənistanla münasibətlərin normallaşdırılması məsələsində də Bakı və Brüssel arasında müsbət kontekst daha çox nəzərə çarpır. Lakin bunu nəzərə alaraq biz Avropa Parlamentinin hərəkətlərini başa düşə bilmirik. Əslində Avropa Parlamenti Ermənistan Parlamenti ilə müqayisədə Azərbaycana qarşı daha çox aqressivdir. Bəzən elə gəlir ki, bu qətnamələri Ermənistan Parlamenti qəbul edir və ya ola bilsin, bəzi erməni lobbi qruplarının onların üzərində müəyyən təsiri var. Əks halda bunu başa düşmək çox çətindir. Təəccübləndiyimi deyəndə mən məhz bunu nəzərdə tuturdum. Prezident İlham Əliyevin qəbulunda olan avroparlamentarilərin bir çoxunun Azərbaycan əleyhinə qəbul edilən qətnaməyə səs verdiklərini nəzərə alsaq, görüş zamanı onların özlərini bir qədər təkəbbürlü ya da heç nə olmayıbmış kimi aparmaları sözün əsl mənasında Avropada mənəvi deqradasiya prosesinin vüsət götürdüyü fikrini təsdiqləyir. Bütün Avropa, bütün Qərb milli maraqları hər zaman üstün tutan Azərbaycan prezidentinə müraciət edərək enerji qıtlığı ilə üzləşən ölkələrə dəstək olmaq üçün enerji ixracının həcmini artırmağı xahiş etdikləri və bu məqsədlə imzalanmış yeni müqaviləni alqışladıqları bir vaxtda Avropa Parlamentinin siyasi mənşəyi, hansı məzhəbə qulluq etdiyi bilinməyən deputatlarının Azərbaycan xalqına duyğusuz davranışını gördükdə, həqiqətən də hər birimizdə Qərb dəyərlərinin sıradan çıxdığı qənaəti möhkəmlənir. Ancaq nümayəndə heyətinin rəhbəri cənab Makalisterin bu sözləri Avropalı qanunvericilərinin nəhayətdə gözlərinin açılacağına və obyektivlik nümayiş etdirəcəklərinə müəyyən qədər ümidlər yaradır. Bura gəlişimiz bizim Avropa İttifaqı ilə Azərbaycan arasında münasibətlərə verdiyimiz əhəmiyyətin göstəricisidir. Bu münasibətlər hazırkı tarixi dəyişiklik dönəmində özünü daha aşkar şəkildə büruzə verir. Necə deyirlər, qısa və aydın. Həqiqətən də indiki tarixi dəyişiklik dönəmində münasibətlərin konstruktiv səciyyə daşıması gələcək əməkdaşlığın perspektivli tərəflərini də ortaya çıxaracaq. Artıq Azərbaycan Avropa İttifaqı Enerji Əlaqələri Mərkəzi Asiya, Çin, Amerika Birləşmiş Ştatları və Cənubi Qafqaz ölkələrinin də maraq dairəsindədir. Eləcə də həftə boyu Türkiyənin Anadolu Agentliyi, Qırğızıstanın TürkToday.info saytı, Almaniyanın ən nüfuzlu media orqanı olan Der Spiegel, həftəlik jurnalı, eləcə də Deutsche Welle və Bild nəşirləri, həmçinin Şotlandiyanın The National xəbər saytı, Çinin Sinhua Milli Xəbər Agentliyi və digər media vasitələri, eləcə də İtaliyanın Rai, Ansa, Le Sole, 24 Ore, Notizia Yahoo kimi xəbər saytları, dünyanın digər nüfuzlu media orqanları, enerji sahəsi üzrə imzalanmış anlaşma memorandumunun tarixi əhəmiyyəti və Avropanın enerji xəritəsinin dəyişilməsində strateji rol oynayacağı barədə məlumatlar və ekspert rəyləri təqdim edirlər. Qeyd edək ki, Bakıda anlaşma memorandumunun imzalanmasından bir gün sonra Brüsseldə Azərbaycan-Avropa İttifaqı Əməkdaşlıq Şurasının 18-ci iclası da keçirildi. İclas zamanı ikitərəfli əlaqələr, xüsusilə Bakı ilə təşkilat arasında müzakirə edilməkdə olan hərtərəfli sazişin hazırki vəziyyəti üzrə müzakirələr aparıldı. Tərəflər bu sazişin qısa müddət ərzində yekunlaşmasını arzuladıqlarını bildirdilər. Beləliklə, Prezident İlham Əliyev və xanım von der Leyen'in imza atdıqları memorandum göstərdi ki, 1. Azərbaycan Avropanın strateji tərəfdaşıdır. 2. Tərəflər arasında enerji sahəsində əməkdaşlıq uzun müddətli dövrü əhatə edəcək. 3. Avropa İttifaqı Azərbaycanın həyata keçirdiyi regional nəqliyyat layihələrinə daha yaxından dəstək verəcək. 4. Qarabağda daxil olmaqla ölkəmizin iqtisadi resurslarının üzə çıxarılması və qərbə ixracı məsələsində təşkilat bundan sonra da fəal iştirak edəcək. 5. Avropa İttifaqı postmüharibə reallıqlarının qəbulunda aktiv vasitəçi rolunu gücləndirəcək. 6. Beynəlxalq tribunalarda rəsmi Bakının ədalətli mövqeyinə hörmətlə yanaşacaq və s. Daha bir yekun nəticə isə o oldu ki, nəinki Avropa Komissiyası, eləcə də Avropa Parlamenti dünyanın yeni eraya qədəm qoyduğunu, beynəlxalq münasibətlər sistemində çox ciddi dəyişikliklərin baş verdiyini qəbul edir. Belə bir mərhələdə məhz Azərbaycan kimi etibarlı tərəfdaşlarla təmasları gücləndirməyin strateji mahiyyət daşıdığını
yaxşı anlayır. Mövzunu ilk sujetlə davam etdirək. Yeni geosiyasi şərtlər fonunda Avropanın enerji təhlükəsizliyi məsələsi aktuallığını əhəmiyyətli dərəcədə artırıb. Qoca qitə bugün mənbələrin və marşrutların şaxələndirilməsi məsələsini daha ciddi narahatlıqla müzakirə edir. Bu baxımdan Azərbaycanın potensialı cəlb edici görünür. Avropa Komissiyasının prezidenti Ursula von der Leyen'in Azərbaycana işgüzar səfəri, səfər çərçivəsində aparılan müzakirələr və Azərbaycanla Avropa İttifaqı arasında enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandumu tərəflərin əməkdaşlığı genişləndirməkdə maraqlı olduğunu təsdiq edən praktik addımlardır. Avropada baş verən müharibələr kontekstində, Rusiya-Ukrayna münasibətləri kontekstində Avropanın enerji təhlükəsizliyi heç vaxt indiki qədər aktual və strateji olmayıbdır. Bu mənada Azərbaycanın vaxtı ilə həyata keçirdiyi çox mühüm strateji layihələr hazırda Avropanı bu böhrandan xilas edəcək əsas mənbələrdən biri qismində çıxış edir. Ancaq bu yalnız məsələnin bir tərəfidir. Çünki Azərbaycan istənilən tərəfdaşı ilə münasibətləri qurarkən həm də öz maraqlarını təmin etməklə öz maraqlarını bax belə mühüm strateji aktorla uzlaşdırmağı bacarır. Azərbaycan Avropanın enerji təhlükəsizliyi sistemində əhəmiyyətli rol oynadığını rəsmiləşdirir. İmzalanan saziş nəinki qitənin bir enerji mənbəyindən asılılığını aradan qaldırmağa təkan verəcək, həmçinin ölkəmizi qərbin vazkeçilməz tərəfdaşı statusuna daşıyacaq. Bu hadisə həm də Cənubi Qafqazda davamlı sülhün və geniş miqyaslı əməkdaşlığın təmininə mühüm töhfə verəcək. Əsrin müqaviləsi və bu çərçivədə reallaşan Bakı-Tbilisi-Ceyhan neft kəməri ilə Avrasiyanın enerji xəritəsini yenidən şəkilləndirən Azərbaycan, eyni zamanda qaz ehtiyatları potensialı ilə Avropa üçün strateji tərəfdaşa çevrilə bilərdi. Azərbaycanın qitənin qaz bazarına daxil olması üçün uzun zaman lazım olmadı. 2011-ci ildə Avropa İttifaqı və Azərbaycan Xəzərdən Avropaya birbaşa qaz nəql edən marşrutların yaradılmasını dəstəkləyən birgə bəyanat imzaladı. 2014-cü il sentyabrın 20-sində Cənub Qaz Dəhlizinin təməli qoyuldu. 29 may 2018-ci il tarixində Bakıda Cənub Qaz Dəhlizini, 12 iyun 2018-ci ildə isə Əskişəhərdə bu dəhlizin mühüm hissəsi olan Trans Anadolu Qaz Boru Kəmərinin açılışı oldu. Tuzium 2018-ci ildə ilk kommersiya qazının Tanap boru kəməri ilə Türkiyəyə göndərilməsinə başlanıldı. 30 noyabr 2019-cu ildə Tanap qaz kəmərinin Avropa ilə birləşən hissəsinin açılış mərasimi keçirildi. Nəhayət 31 dekabr 2020-ci ildə isə Cənub qaz dəhlizinin sonuncu segmentinin TAP-ın işə düşməsi ilə Azərbaycan təbii qazının Avropa bazarına tədarükünə başlanıldı. Hazırda Türkiyə, Gürcüstan, Yunanistan, Bolqarıstan, Albaniya və İtaliya Azərbaycan qazının alıcılarıdır. Ancaq qoca qitənin artan tələbatı və Azərbaycanın potensialı bu həcmi və alıcıların coğrafiyasını genişləndirmək üçün impuls verir. Avropa İttifaqının Azərbaycanla bu məzmunda dərinləşən dialoqu da buna hesablanıb. Fevralın əvvəllərində Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 8-ci toplantısında, ötən ay enerji nəhənglərini bir araya gətirən Bakı Enerji Həftəsində, Avropa İttifaqı rəsmiləri ilə təmaslar və nəhayət Amerika Birləşmiş Ştatları Prezidenti Joe Bidenin Azərbaycan Prezidenti İlham Əliyevə son iki məktubunda da bu maraq və Azərbaycanın Avropanın enerji arxitekturasında əhəmiyyətli rolu xüsusi vurğu ilə qeyd edilirdi. Eyni zamanda xatırladaq ki, Avropa İttifaqı post-müharibə dövründə Ermənistan-Azərbaycan münasibətlərinin normallaşdırılması istiqamətində fəal vasitəçilik missiyası həyata keçirir. Rəsmi Bakının sülh gündəliyinə konstruktiv şəkildə dəstək verir. Azərbaycan Avropa İttifaqı ilə həm iki tərəfli əsasda, həm də şərq tərəfdaşlığı çərçivəsində uzun illərdir əməkdaşlıq edir və bu əməkdaşlıq çərçivəsində əməkdaşlıqla müxtəlif sahələri özündə əhatə edir. Burada təkcə enerji məsələsi deyil, digər humanitar məsələlər də var, infrastruktur layihələri var, bağlantılar məsələsi, connectivity deyirlər bu Avropada buna.
bu kimi sahələr vardı. Avropa İttifaqının Azərbaycanı etibarlı tərəfdaş kimi qiymətləndirməsi, eyni zamanda Bakının sülh gündəliyinə bu cür dəstək nümayiş etdirməsi fonunda Avropa Parlamentinin ermənipərəst və ədalətsiz mövqeyi təəccüblü görünür. Qurum özünü hətta erməni parlamentindən daha agresiv, necə deyərlər, Roma papasından daha çox katolik kimi aparır. Mart ayında Avropa Parlamentinin Azərbaycan əleyhinə qəbul etdiyi qətnamənin heç bir hüquqi, mənəvi əsası yoxdur. İlk növbədə ona görə ki, Azərbaycan bir dənə də olsun nə erməni mədəni irsinə, dini irsinə malik abidələrini nəinki dağıtmayıb, əksinə onları qoruyub, restorasiya edib və istər Qarabağda, istər Bakı şəhərində kifayət qədər indiyə kimi saxlayıb. Parlamentin güya Qarabağda erməni mədəni irsinin dağıdılması ilə bağlı qəbul olunmuş qətnaməsi absurd tamaşasından başqa bir şey deyil. Ermənilərin Şərqi Zəngəzur və Qarabağda Azərbaycanlılara aid bütün abidələri, infrastrukturu yerlə bir etməsi fonunda qulaq batıran sükut nümayiş etdirən bəzi parlamentarilərin indi güya erməni abidələrinin qayğısına qalması yumşaq desək siyasi riyakarlıqdır. Vüsal Mətləb, Oktay Qasımov, Həftə. Avropa Parlamentinin riyakar davranışı qitə ölkələri üçün əsla və əsla president ola bilməz. Niyə? Çünki rəsmi Bakının beynəlxalq tərəfdaşlıq münasibətləri üçün təklif etdiyi resept dünya düzəninin çox ciddi şəkildə modifikasiyaya uğradığını anlayan mərkəzlərdə heç şübhəsiz ki, məmnunluqla qəbul olunmalıdır və olunur da. Avropa Komissiyası prezidentinin ardınca ölkəmizə səfər edən Avropa İttifaqı dövləti Bolqarıstanın baş naziri Kiril Petkov prezident İlham Əliyev ilə görüşdə Azərbaycanın çağdaş dövrümüzdə qlobal çəkisini və istinad etdiyi əməkdaşlıq modelinin üstünlüyünü bütün dünyaya bir daha bəyan etdi. Beləliklə, iyulun 21-də Azərbaycan prezidentinin Bolqarıstan hökumətinin rəhbəri ilə təkbətək görüşü baş tutdu. Bolqarıstanla Azərbaycan strateji tərəfdaşdırlar. Biz nisbətən yaxın vaxta müvafiq bəyannaməni imzalamışıq. Bir sözlə, bu olduqca yüksək səviyyəli əməkdaşlıqdır. Əlbəttə, strateji əməkdaşlıq bir çox sahələri, o cümlədən enerji təhlükəsizliyini əhatə edir. Bu mövzu hazırda qlobal gündəliyin ən üstün mövzularından biridir. Şadam ki, biz enerji sahəsində öz aramızda iş birliyini qurmuşuq. Cənub qaz dəhlizi üzrə Bolqarıstana artıq birbaşa xətt gedir. Bu, təbii ki, gələcəkdə böyük potensial olacaq uzun müddətli əməkdaşlıqdır. Son illərin əməkdaşlıq statistikası onu da göstərir ki, Bakı və Səfiya nəinki enerji, o cümlədən ticarət, sərmayələr, birgə müəssisələrin yaradılması, turizm kimi digər sahələrdə də mövcud potensialdan maksimum faydalanmaq niyyətindədirlər. Hazırda Azərbaycan Avropa İttifaqı ilə bir çox sektorlar üzrə ideal əməkdaşlıq formatları yaradır və şübhəsiz ki, İttifaqın üzvü kimi Bolqarıstanın da həmin formatlarda iştirakı əlaqələrin çoxşaxəlliyi üçün yeni perspektivlər açacaq. Bolqarıstan Avropa İttifaqının üzvüdür. Siz nəinki iki tərəfli qaydada, o cümlədən Avropa İttifaqının üzvü olan Bolqarıstana arxalana bilərsiniz. Biz də Avropa İttifaqı Şurasının üzvüyük. Beləliklə hesab edirəm ki, birlikdə olsaq, üfüqlər çox geniş və perspektivli görünəcək. Prezident İlham Əliyevin baş nazir Kiril Petkovun rəhbərliyi etdiyi nümayəndə heyəti ilə geniş tərkibli görüşündə də qarşılıqlı maraq doğuran məsələlər müzakirə edildi. Tərəflər əlaqələrin gücləndirilməsi üçün bir çox imkanların müəyyənləşdirildiyini bildirdilər. Xüsusilə Bolqarıstan və Azərbaycan arasında imzalanan strateji tərəfdaşlıq sənədi iqtisadi, sənayenin inkişafı, enerji, daşımalar, yüksək texnologiyalar və digər sahələr üzrə əməkdaşlığın praktik nəticələrlə yekunlaşdırılması üçün olduqca böyük imkanlar yaradır. Əlbəttə ki, biz əsasən enerji təhlükəsizliyi məsələlərini müzakirə etdik və bu müzakirəni davam etdirəcəyik. Lakin eyni zamanda coğrafi yerləşməni, Avropa və Azərbaycanın dəmir yolu sistemini birləşdirmək üçün qonşularımızla həyata keçirdiyimiz layihələri, Azərbaycandan keçən yüklərin artan həcmini nəzərə alaraq, daşımalar sahəsində böyük potensial mövcuddur. Yalnız bu ilin 5 ay ərzində Azərbaycandan tranzit 30%-dən çox artmışdır.
Hesab edirik ki, bu yalnız başlangıcdır, çünki burada potensial var. Azərbaycan və Bolqarıstan arasında iqtisadi əlaqələrdə yeni səhifə açmaq üçün geniş imkanlar var. Ölkəmiz sözü gedən Cənubi Avropa dövlətinə kənd təsərrüfatı məhsulları, xam neft, kərəsin yanacağı, maye, qaz və digər məhsullar, Bolqarıstan isə Azərbaycana dərman vasitələri, kosmetik vasitələr, tütün xammalı və papiros kağızı, qara metal, avadanlıq ixrac edir. İki ölkə humanitar mədəni sahələrdə də əlaqələrin dərinləşdirilməsinə həssaslıq nümayiş etdirir. Məsələn, 2016-cı il sentyabrın 23-də Azərbaycanın birinci xanımı Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva və fondun vitse prezidenti Leyla Əliyevanın iştirakı ilə Bolqarıstanın Veliko Tırnova şəhərindəki Trapezitsa Memarlıq Muzeyi qoruğunun konservasiya və bərpadan sonra açılış mərasimi keçirildi. Fond tərəfindən həyata keçirilən həmin humanitar missiya Bolqar xalqı tərəfindən iki dövlət arasındakı dostluq münasibətlərinin nümunəsi kimi qiymətləndirildi. Bu dostluq günümüzdə də davam etdirilir. Dostlar o vaxt dost olur ki, problemləri həll edirlər. Masa arxasında olarkən hamı dostdur. Lakin problemi birgə həll etməyə gəldikdə, dostlar yenə də yan-yana olmalıdırlar. Qeyd etmək istəyirəm ki, ehtiyac yarandığı zaman siz Bolqarıstanın yanında oldunuz. Bolqarıstan isə sizin yanınızda olacaq. Enerji sektorunda və digər sahələrdə bir çox imkanları müzakirə etdik. Azərbaycan tək dövlətlər deyil, ixtisaslaşmış beynəlxalq qurumlarla da sıx dostluq və əməkdaşlıq əlaqələrinə sahibdir. Dünyanın nüfuzlu institutları, müxtəlif fondlar, vəqflər, federasiyalar, məşhur şirkətlər ölkəmizlə hətta pandemiya dövründə belə işgüzar təmaslarını dərinləşdirməyə çalışırdılar. Prezident İlham Əliyevin bir çox bu tipli təşkilatların fərqli mükafatlarına layiq görülməsi həm Azərbaycana, həm də onun liderinə yüksək ehtiramın, inamın göstəricisidir. İyulun 19-da dövlət başçımız həmin təşkilatlardan biri Beynəlxalq Cüdo Federasiyasının prezidenti Marius Vizeri qəbul etdi. Prezident sözü gedən federasiyanın Azərbaycanda cüdo idman dövrünün inkişafına verdiyi dəstəyi qeyd etdi. Cüdoçularımızın qazandıqları son nailiyyətlərdən danışdı. Onların beynəlxalq turnirlərdə daha uğurla inkişaf etdiklərini vurğuladı. Söhbət zamanı Beynəlxalq Cüdo Federasiyası tərəfindən ölkəmizdə idmanın bu növü ilə bağlı verilən tövsiyələrin önəminə də toxunuldu. Göründüyü kimi, Azərbaycan dövləti post-müharibə hədəflərini uğurla reallaşdırmaq üçün qətiyyətli və sistemli addımlarını davam etdirir. Avropa İttifaqı ilə imzalanmış yeni enerji müqaviləsi, Bolqarıstan nümunəsində ölkəmizə səmimi münasibət bəsləyən dövlətlərin dəstək mesajları, Cənubi Qafqazın yeni arxitekturasının qurulmasında məhz Bakının avanqard roluna əlavə impulslar verir. Azərbaycan istər iki tərəfli, istərsə də çox tərəfli formatlarda siyasi, diplomatik və hərbi üstünlüyünü nümayiş etdirərək regionda deeskalasiyaya mane olmağa çalışan dairələrə faktiki öz prioritetlərini təqdim edir. Bu prioritetlər qarşılıqlı faydalı əməkdaşlığı, qlobal həmrəyliyi və səmimi iqtisadi partnerluğu özündə birləşdirir. Üstəlik, rəsmi Bakının qlobal müstəvidə təqdir olunan liderlik keyfiyyətləri beynəlxalq çox tərəfli sənədlərlə də legitimləşdirilir. Məsələn, yola salmaqda olduğumuz həftə İstanbulda Azərbaycan, Türkiyə və Pakistan parlament sədrlərinin ikinci görüşündə imzalanan İstanbul bəyannaməsi üç dost ölkənin siyasi, iqtisadi və hərbi əməkdaşlıq əlaqələrinin güclənməsinə əlavə stimul verəcək. Bugün Azərbaycan, Türkiyə, Pakistan birgə hərbi təlimləri həm də Cənubi Qafqazda təhlükəsizliyin təminində heç şübhəsiz ki, əhəmiyyətli faktor kimi qiymətləndirilir. Prosesin önündə əlbəttə Azərbaycan ordusu gedir. Belə ki, Xocavənd və Kəlbəcərdə yaradılan komando şəhərcikləri Ermənistanın nümayiş etdirdiyi aqressiv niyyətlərə ən sərt mesaj sayılmalıdır. Qarabağda təhlükəsizliyin qarantı rolunda çıxış edən digər mühüm sənəd isə Azərbaycan və Türkiyə arasında imzalanmış Şuşa bəyannaməsidir. Bəyannamənin əhəmiyyəti və hərbi müttəfiqlik üçün açdığı perspektivlərə iyulun 19-da Prezident İlham Əliyevin Türkiyənin Ailə və Sosial Xidmətlər Naziri Dəryə Yanıqla görüşünə də toxunuldu. Dövlət başçısı Azərbaycan-Türkiyə birliyi və dostluğunun bütün sınaqlardan şərəflə çıxdığını, Şuşa bəyannaməsinin imzalanmasından sonra münasibətlərimizin ən yüksək zirvəyə qalxdığını qeyd etdi.
Prezident Türkiyə ilə həmkarı ilə Zəngilan Havalimanının açılışında iştirak edəcəklərdi də məmnunluqla xatırlatdı. Şuşa bəyannaməsinin ən mühüm effekti bölgədə təhlükəsizliyin təminində iki qardaş xalqın təminatçı rol oynadığının təsdiqindən ibarətdir. Və sevindirici haldır ki, həmin reallıq regionun aparıcı dövlətləri ilə yanaşı Avropa İttifaqı, Amerika Birləşmiş Ştatları, Çin kimi nüfuzlu qlobal aktorlar tərəfindən də qəbul olunur. Bu isə faktiki, hayların 2020-ci il 10 noyabr bəyanatının bəndlərini yerinə yetirməkdən başqa çarəsi qalmadığını bir daha açıq şəkildə göstərir. Onlardan biri erməni silahlı qüvvələrinin Qarabağdan çıxarılmasıdır. Bu günə qədər bu məsələ öz həllini tapmayıb. Və biz dəfələrlə məsələ qaldırmışdıq. Ancaq Ermənistan bunu uzadır. Eyni zamanda biz Rusiyanın hərbi rəhbərliyi qarşısında bu məsələni qaldırmışdıq. Və bir neçə ay bundan əvvəl Rusiyanın Müdafiə Nazirliyinin yüksək vəzifəli şəxsi Azərbaycanda səfərdə olarkən bizim Müdafiə Nazirliyinə söz vermişdi ki, iyun ayına qədər erməni silahlı birləşmələri Qarabağdan çıxarılacaq. Ancaq bugün artıq iyulun ortasıdır, bu məsələ öz həllini tapmayıb. Ermənistan 10 noyabr bəyannaməsinə zidd olaraq bu öhdəliyi yerinə yetirmir. Rusiya sülh məramları, hansı ki Rusiya tərəfi də 10 noyabr bəyannaməsini imzalayıb, onları buna məcbur etmir. Son bir neçə günün informasiyaları buzların əridiyi qənaətini yarada bilər. Belə ki, Paşinyan hakimiyyətinin nümayəndələri həm sərhədlərin delimitasiyası və təhlükəsizliyi üzrə komissiyanın fəaliyyəti, həm də erməni silahlı qüvvələrinin Qarabağdan çıxarılması barədə pozitiv bəyanatlar verdilər. Bu, əslində, regional və beynəlxalq konyunkturun İrəvanın xeyrinə olmadığı ilə bağlı bir məsələdir. Ancaq Ermənistan üçün paradokslar, bugün verilən vədlərin sabah inkar edilməsi, öhdəliklərə xəyanət, adi hal olduğundan tam nikbin müdahizələr səsləndirmək də mümkün deyil. Əgər Avropa İttifaqı ilə imzalanmış son saziş timsalında bu bəyanatları kompromis mövqe kimi qəbul etsək, o zaman Qarabağın statusu iddialarının tədricən tarixin arxivinə göndərildiyini də söyləmək olar. Daha ətraflı növbəti sujetdə. Azərbaycan post-müharibə gündəliyinin bəndlərini bir-bir icra etdikcə, Ermənistanın revanş götürmək və bölgədə status-quo-nu dəyişmək ümidləri heçə inir. Qarşı tərəfin 2020-ci il 10 noyabr kapitulyasiya aktının konkret müddəaları ətrafında uzun müddətdən bəri apardığı riyakar oyun məntiqi sonluğuna yaxınlaşır. Məğlub ölkə Azərbaycanın diplomatik gücü və beynəlxalq tərəfdaşların anti-erməni tezislərinin təsiri altında bəzi revanslara getmək məcburiyyətində qalır. Xüsusilə sərhədlərin delimitasiyası üzrə komissiyanın iclası və erməni hərbi birləşmələrinin Qarabağ ərazisindən çıxarılması məsələlərində. Erməni silahlı birləşmələrin Azərbaycan ərazisində qalması tamamilə qəbul edilməzdir. Biz qalib ölkəyik. Biz öz ərazi bütövlüyümüzü bərpa etmişik. Və əgər Ermənistan Azərbaycan ərazisindən öz silahlı birləşmələrini çıxartmaq istəmirsə, onda açıq bizə bunu desin. Biz də işimizi bilək. Və bizim cavabımız nə olacaq? Onu bəlkə də indi demək yersizdir. Ancaq bu, 10 noyabr bəyannaməsinin kobudcasına pozulması deməkdir. Artıq prezidentin bu bəyanatı nəinki Ermənistanda, eləcə də düşməni yenidən uçuruma sürükləyən bəlli mərkəzlərdə ciddi narahatlıqlar yaratmaqdadır. Bu motivlər altında Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan bəyan edir ki, sentyabr ayında bütün erməni hərbi birləşmələri Qarabağdan çıxarılacaq. Ancaq dırnaqarası Qarabağın özünü müdafiə ordusu fəaliyyətini davam etdirəcək. Qriqoryan absurd fərziyə irəli sürərək deyir ki, Rusiya sülh məramlarının bölgədə olması Qarabağ üçün hərbi təhlükənin mövcudluğunun etirafı deməkdir. Beləliklə, bəyanatın ruhu pozitiv xarakterdə olsa da, düşmən yeni reallıqda qanunsuz erməni silahlarının Qarabağda dislokasiyasına əsas yaratmağa, bu zaman sipər olaraq Rusiya sülh məramlarından istifadə etməyə çalışır. Qriqoryanın dediyi əslində etirafdır.
Ona görə ki, bunlar daim edirdilər ki, Qarabağda Qarabağ müdafiə ordusu vuruşur. Halbuki hamı bilirdi ki, orada 10 mindən çox çağırışla Ermənistanda gənclər yerləşdirilmişdi, hərbiçilər yerləşdirilmişdi. Biz Qarabağı əli silahlı ermənilərdən təmizləyəcəyik. Bunların xoşlarına gəlir gəlsin, gəlmir gəlməsin. O cümlədən bu məsələ Rus sülh məramlılara aiddir. Onların müddəti 3 il qalıb. O vaxta kimi bu məsələlərin, bu vəzifələri həyata keçirmədiyi halda düşünmürəm ki, onların orada qalmağın uzadılması ümumiyyətlə danışıq predmeti olsun. Qriqoryanın ictimai şüuru aldatmağa səy göstərdiyi erməni politoloqları tərəfindən də etiraf olunur. Onlar bildirirlər ki, qoşunların çıxarılması prosesinin forması, habelə kimin bölgədə qalacağı barədə konkret məlumat yoxdur və Təhlükəsizlik Şurası katibinin açıqlaması Ermənistanın Qarabağın taleyi üçün məsuliyyət daşımadığı anlamına gəlir. Erməni tərəfi Baş nazirin müavini Müqeyr Qriqoryanın Sərhəd Komissiyasının ikinci iclasının avqust ayında Moskvada keçiriləcəyi xəbərindən də isterika keçirir. Media səhifələrində hallanan tezislərdə İrəvanın geri çəkilməsində Avropa İttifaqı və NATO-nun güclü təsir edici rol oynadığı əsas yer tutur. İttifaqın post-müharibə dövrü üzrə rəsmi Bakı ilə bir çox istiqamətlərdə əlaqələri gücləndirmək planları qərb maliyyəsindən asılı duruma düşən haylar üçün heç bir çıxış yolu qoymur. Avropa İttifaqı Cənubi Qafqazın təhlükəsiz, sabit və firavan olmasına sadiqdir. Biz, məsələn, bu ölkədə minalardan təmizləmə sahəsində ən böyük donoruq. Biz bu vacib mövzunu da müzakirə etdik. Biz bu məqsəd üçün yeni 4,25 milyon avro yardım paketini elan etdik. Bununla yanaşı biz bu mühüm sahədə avadanlıq və bacarlıq təklif edirik. Məğlub tərəfin kiçik fasilədən sonra aktiv diyaloq müstəvisinə qayıtması gözlənilən beynəlxalq dəstəyin verilmədiyi ilə də bağlıdır. Prezident İlham Əliyevin Charles Michel və Joe Bidenla telefon və məktub mübadilələrində təslim haqqından irəli gələn məsələlərin qəti icrasına dair fikirləri, Türkiyə və Rusiya prezidentlərinin Qarabağ mövzusunu müzakirə etmələri, habelə Birləşmiş Ştatların dövlət katibi Anthony Blinkenin iki ölkə nazirinin sonuncu Tbilisi görüşünü müsbət addım adlandırması İrəvanın 5 prinsip və alternativ qoya biləcəyini tamamilə mümkünsüz edir. Amerika istəyir ki, doğrudan da yəni bütün problemlər həll olunsun, Cənubi Qafqazda sülh bərqərar olunsun. Amma baxışlar da müəyyən dərəcədə fərqlidir. Yəni bizim təkliflərimiz var. Bu sülh əsaslanmalıdır ölkələrin ərazi bütövlüyünə, suverenliyinə. İkinci Qarabağ müharibəsindən sonra yeni reallıq yaranıb. Azərbaycan ərazi bütövlüyü bərpa olunub və məhz bu ərazi bütövlüyü əsasında sülh platforması yaradılmalıdır. Ermənistan hakimiyyəti qəribə və məntiqsiz bir yolla gedir. Güya hər cür dialoqa açıqdılar, ancaq heç bir öhdəliyi yerinə yetirmirlər. Haylar üçün son ümid yeri. Rusiyadan gələn mesajlar da artıq cəmiyyətdəki ideoloji depressiyanı aradan qaldıra bilmir. Bu mesajların ardı kəsiləndən sonra isə seçim anı yetişəcək. Ya intihar köynəyini geyinib top lüləsindən çıxan atəşdə yanmaq, ya da dəmir yumruğu dadmadan Azərbaycanın diktə etdiyi şərtlərə boyun əymək. Hər iki halda əyilmək nəsibiniz olacaq haylar. Malik Həsənov, Elvin Rəhimli, Zaur Bayramov, Könül Məmmədova, Həftə. Davam edirik. 2022-ci il 19 iyul. Vətən müharibəsinə qazanılan şanlı zəfərin son akordu. Məcburi köçkünlərin doğma yerlərinə qayıdışı prosesi nəhayət ki başladı. Zəngilanın Ağalı kəndinin sakinləri ana torpaqlarına geri dönməklə böyük qayıdışa start verdilər. Ulu Öndərin arzusunu həyata keçirən Müzəffər Ali Başkomandan Prezident İlham Əliyevin post-müharibə strategiyasının ən həssas məsələsi 44 günlük müharibədən 1 il 8 ay keçəndən sonra gerçəkliyə çevrildi. Bu, böyük qələbənin davamı, 30 illik həsrətin sonu, insanımızın doğma torpağına bağlılığının nümayişi, Azərbaycan xalqının böyük xalq olduğunun ifadəsi, Ali Başkomandanın verdiyi bütün vədləri ləyaqətlə həyata keçirdiyinin bir daha rəsmi təsdiqidir. Bu hadisə Qarabağın dirçəlişi və bölgədə həyatın canlandığının ilk müjdəsi, xalq, lider, ordu birliyinin simvolu, ölkəmizə qarşı ərazi iddiaları ilə çıxış edən Ermənistanın ideoloji süqutudur. Biz isə bundan sonra müzəffər xalq kimi yaşayacağıq. Biz 44 gün ərzində
həm ərazi bütövlüyümüzü bərpa etdik, həm ədaləti bərpa etdik, həm milli ləqətimizi bərpa etdik. Və bugün bax, gözəl Zəngilan torpağında həyat qururuq. Və həyat qayıdır Zəngilana, başqa yerlərə, Şuşaya. Və siz yaxşı bilirsiniz ki, bu bölgənin inkişafı üçün nə qədər böyük işlər görülür. İndi yol boyunca gələn hər bir adam dəmir yolunu görür, avtomobil yolunu görür. Öyə də 6 və 4 zolaqlı avtomobil yolu. Hava limanı Zəngilanda tikilir, bu il istifadəyə veriləcək. Artıq böyük aqropark salınıb, ilk məhsul bu il götürüləcək. Bəli, Qarabağ artıq normal həyata qayıdır. Mina təmizlənməsindən sonra isə bölgə insanlarının geriyə dönüşü sayəsində təsərrüfat sahələrinin inkişafı start götürəcək. Qarabağ və Şərqi Zəngəzurun ölkə iqtisadiyyatına reinteqrasiyası reallaşacaq. Bölgədə ağıllı şəhər və ağıllı kənd proqramları müvəffəqiyyətlə icra ediləcək. Prosesə ağıllı kənd konsepsiyasının ilk nümunəsi sayılan Ağalıdan start verilir. Qeyd edək ki, Ağalı inzibati ərazisi işğala qədər 3 kəndi birləşdirib. Həmin dövrdə 1-ci Ağalıda 40 ailə, 154 nəfər, 2-ci Ağalıda 60 ailə, 245 nəfər, 3-cü Ağalıda 161 ailə, 675 nəfər yaşayıb. Hazırda bu kəndlərdən olan ailələrin sayı 352-dir və 1504 nəfərə əhatə edir. Yeni Ağalı kəndinə isə 4 mərhələdə 41 ailə köçürüləcək. Böyük qayıdışın ilk mərhələsi sayılan Ağalı kəndinə sakinlərin dönüşü erməni ekstremistləri və onların dünyadakı havadarlarının uydurduğu Azərbaycanlılar bir daha bu yerlərə qayıtmayacaq tipli stereotipləri darmadağın etdi. Əhalinin qayıdışı prosesi ilə birbaşa məşğul olan rəsmilər də bildirir ki, Ağalı kəndinin daha 1300 sakini doğma yerlərə qayıtmaq həsrətindədir. Bu xoş həqiqətlər simvolik mənada da diqqət çəkir. 29 il öncə xain düşmənin qeyri-insani davranışları nəticəsində doğma yerlərini tərk edən, min bir əziyyətə qatlaşan insanlar erməni vəhşilərinin törətdiyi soyqırımı cinayətlərinə məruz qalmasına rəğmən mətinliyini, iradəsini, nəhayət ümidini itirmədi və 29 ildən sonra Müzəffər Ali Başkomandarın başçılıq etdiyi Müzəffər Ordunun rəşadəti sayəsində geri alınan torpaqlarına qayıtdı. Alnı açıq, üzü ağ. Qarabağda nidərgin düşmüş sakinlər tezliklə bu diyarda həyatın canlanacağına, bölgənin əvvəlki simasını bərpa edəcəyinə və hətta yeniləcəyinə inanır. Çünki gələcəkdə Qarabağ və Şərqi Zəngəzurda bütün tikintilər ağıllı kənd konsepsiyasına əsaslanacaq. Ağalıya köçürülən ilk sakinlər arasında isə təqaüdçü, tələbə, evzər qadınlar olmaqla yanaşı mühəndis, satıcı, kassir, gözətçi, bağban, agronom, müəllim, həkim, kiçik sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslər, xidmət, səhiyyə və təhsil sahələri üzrə ixtisaslaşmış kadrlar var. Mövcud qanunvericiliyə əsasən məcburi köçkünlər daimi yaşayış yerlərini qayıtdıqdan sonra 3 il müddətində dövlətin onlar üçün müəyyən etdiyi sosial müdafiə tədbirlərindən yararlana biləcəklər. Bütün bunlar vardı. Daha ətraflı növbəti süjetdə. Allah şəhidlərimizə rəhmət eləsin ilk öncə, qazilərimizə can sağlığı versin. Mən tək gəlmişəm bura, amma indi qayıdıram öz ailəm 5 nəfər. Bundan gözəl günümüz ola bilməz bizim. Bizim sevincimiz nə qədər həddü-hüdudu yox. Nəbiyevlərin sevincinə biz də şərik çıxmışıq Bakıdan birlikdə gəldiyimiz bu yolda. 29 il sonra ata-babalarının yurduna qayıdan ilklər sırasındadırlar. Yol boyu keçmiş günləri xatırlayır, gah kövrəlir, gah sevinirlər. Uzun yolculuqdan sonra Ağalı kəndin görünməsi ilə vətən həsrətləri sona çatır. Da ömürlük gəldik kəndə. Ağalı
Ailənin gənc üzvləri daha maraqla seyr edirlər hər yeri. Axı ilk dəfədir görürlər valideynlərinin yurdunu. Onlar hələ dünyaya gəlməmişdilər. Ata-anaları bu yerlərdən didərgin düşəndə. Zəngilan, ağalı kənd haqqında sadəcə böyüklərindən... Nəbiyevlər isti və soyuğa davamlı ekoloji evlərdən biri ilə təmin olunublar. Yeri gəlmişkən, ağalıda müasir şəhər salma standartları tətbiq edilib, küçələrin ağıllı işıqlandırılması, mənşət tullantılarının idarə olunması, günəş panellərinin quraşdırılması kimi amillər yeni kəndin konsepsiyasının tərkib hissələridir. Mən elimizin, obamızın, torpağımızın vurğunuyam. Mən 30 il şəhərdə yaşamışam. 30 ilim mən elə bilər üstündən bir aydı burada yaşayıram. Üstündən xət çəkmişəm. Elə bir həyata ikinci səfər indidən gəlmişik həyata. Aha. Sağ ol, Allah əmin olsun. Bəlkə də sizi inandırım ki, dünyada belə bir kənd, el, oba yoxdur, qəsəbə yoxdur. Belə bir hər tərəfli işıqlı, abad. Həkərinin suyundan dəmlənmiş çaydan içib bu abad, işıqlı kəndi gəzməyə qərar veririk. Hüzur dolu küçələr, 29 ildən sonra evlərdə yanan çıraqlar, dörd bir tərəfi vətən qoxan yurd. Kəndin mərkəzi şəhər həyatından seçilmir. Burada 1-ci Qarabağ müharibəsi şəhidi Rövşən Ağamalıyevin bacısı ilə tanış olduq. Hacı Qabuldan Ağalı kəndə işləməyə gəlib. Həsrət qaldığımız torpaqlarda, yəni mən burada fəxirlə, fəxarətlə işləyirəm. Yəni ordumuz burada can qoyaraq, döyüşərək xidmət olub, biz isə əməklə burada xidmətdəyik. Kəndin qurulmasında yüzlərlə insan iştirak edib. Onların bir qismi burada qalıb, həyatlarını Ağalı kəndlə bağlayıblar. Vətən müharibəsi iştirakçısı, əslən Qubadan olan Elmin Abdullayev kimi. Döyüşlərdə göstərdiyi şücaətə görə 6 medalla təltif olunan qəhrəman deyir ki, Əsgər idim müharibə başlayanda, döyüş olun nə xoş ki Zəngilandan keçib, hal-hazırda burada işləyirəm. Məşğulluğun təmini üçün kənddə lazımi imkan yaradılıb. Bu haqda bir qədər sonra. Qısacası isə Ağalı kənd əsl yaşanılası yerdir. Bura mən gələndə demişdim ki, sıxılaram, yəni pis olaram, yəni. Özüm yəni Bakıda doğulmuşam deyənə, yəni mənə qəribə gəlirdi də, yəni. Amma bura gələndə çox qürur verici oldu. Bu həm də tarixi anlarda 29 il uzaq düşdüyümüz yurda böyük qayıdışın ilk müjdəçisi olmaq və burada 29 il sonra torpağın əsl sahibləri ilk sabahlarını açdılar. Və beləliklə Zəngilanda həyat başladı. Sabahı, sabahı! Acəbərim, çay istidir, acəbəri! Sakinləri ilə birlikdə yeni həyat qayıdıb kəndə. Bahar xanım deyir ki, nişanlı qızıydım, ağalıdan məcburi köçkün düşəndə. Toya hazırlaşırmışlar, ermənilərin başlattığı müharibə aman verməyib. İndi iki oğul sahibidirlər. Bir vaxtlar yarım qalan arzularını doğma torpaqda övladlarına toy etməklə tamamlamaq istəyirlər. Məcburi köçkünlərin hamısına qismət olsun. Kəlbəcərə, Laçın, Aqubatlı cəmatına, Şuşa, Xocalı, Xocavənd. Ağdam, Füzuli, Cəbrayıl, onların da Allah talib o gün olsun ki, bu günləri qismət eyləsin. Belə süfrə açınlar elə həyətdə, kənd fasonu, əsildə də baba qaydası ilə, biləndə belə çay içsinlər. Ağallı kəndin Ağıllı kənd layihəsinin birinci mərhələsi artıq reallaşdı.
Adının da mənası dərindir, ağalı. Yəni, bu yerlərin ağası qayıdıb. Qayıdıb ki, torpaqlarımız yenidən işıqlansın, bizi ağ günlərə çıxarsın. Bunun üçünsə ilk addım kimi kənd təsərrüfatının dirçəldilməsinə xüsusi diqqət ayrılıb. Torpaq münbit, su bol. Həkəri Kiçik Qafqazda Azərbaycan daxilində Tərtər çaydan sonra ən uzun çaydır, həm də bol sululudur. Ağalı kəndin bu çayın sahilində yerləşməsi onun kənd təsərrüfatının inkişafına imkan yaradır. Ağalı sakinləri elə ata-babadan da kənd təsərrüfatı ilə məşğul olublar. Bağçılıq, tütünçülük, baramaçılıq, heyvandarlıq burada vaxtı ilə inkişaf edib. Ənənələr tədricən bərpa olunacaq. Azərbaycanın Kənd Təsərrüfatı Nazirliyi ilə Türkiyə Cumhuriyyətinin Tarım və Orman Bakanlığının birgə yaratdığı qardaşlıq bağıdır. Bu bağ 5 hektara yaxın ərazini əhatə edir və ağalı kəndə köçürülən insanların bir qismi burada çalışmaqla gündəlik həyatlarını təmin etmiş olacaqlar. Ağalıda yaşayacaq ailələrin sayı 200-dən çoxdur. Ona görə kəndin genişləndirilməsi və əlavə 150 evin inşası, o cümlədən 2 və 3 mərtəbəli mənzil tipli evlərin tikilməsi də nəzərdə tutulur. Bir sözlə, A-dan Z-yə hər bir detal insanların rahat, qayğısız yaşayışına hesablanıb. İlkin mərhələdə, yəni iyulun sonuna qədər 41 ailənin doğma yurd yuvalarına, ağalı kəndinə köçürülməsi həyata keçiriləcək. Günel Habirqızı, Elşad Heydarov, Sevgi Əlizadə, Həftə. Prezident İlham Əliyev tərəfindən həyata keçirilən İqtisadi İslahatlar Kursu yalnız işğaldan azad olunmuş əraziləri deyil, bütün ölkəni, bütün regionları əhatə edir. Ötən həftə biz məhz Sumqayıtın timsalında bunun bir daha şahidi olduq. Şəhərdə abadlıq, quruculuq işlərinin gediş fürsət alması, həmçinin yeni iş yerlərinin yaradılması prezidentin həyata keçirdiyi regional siyasətin nə qədər effektiv və nə qədər geniş spektrli olduğunu bir daha real şəkildə ortaya qoyur. Məqsəd nədir? Məqsəd heç şübhəsiz ki, ölkənin tarazlı inkişafına nail olmaq və bütün bölgələrin ölkə iqtisadiyyatına inteqrasiyasını təmin etməkdir. Prezidentin həftə içi Sumqayıtda yeni sosial-iqtisadi obyektlərin açılışı və istifadəyə verilməsi mərasimlərində iştirakı hazırda da dünyada mövcud olan innovativ idarəetmə modellərinin tətbiqi ilə yanaşı, qeyri-neft sektoru zəncirinə daxil olan təsərrüfat subyektlərinin effektiv fəaliyyətinə yeni perspektivlər açır. Beləliklə, Bakıda, Sumqayıtda, eləcə də Respublikanın digər bölgələrində iqtisadi driverləri hərəkətə gətirən İslahatlar Kursu ilk növbədə məhz bölgələrdə qeyri-neft sektorunun inkişafının bir nömrəli faktoruna çevrilir. Daha ətraflı növbəti reportajda. Sumqayıt 73 il əvvəl şəhər statusu alır və burada iri kimya, metallurgiya müəssisələrinin yaradılması ilə sənaye infrastrukturunun genişləndirilməsinə başlanılır. Hazırda Sumqayıt Cənubi Qafqazın ikinci ən böyük sənaye şəhəridir. Prezident İlham Əliyevin 4-cü regional inkişaf proqramı çərçivəsində Sumqayıta növbəti səfəri ümumilikdə sayca 31-cidir. Bu dəfəki səfər proqramına da sənaye və infrastruktur layihələrinin açılışı, eyni zamanda təməl qoyması daxildir. Dövlət başçısının bu layihələrdə şəxsən iştirakı isə Sumqayıtın inkişafına verdiyi əhəmiyyətin göstəricisi sayıla bilər. Azərbaycanın ilk Cənubi Qafqazın ən böyük sənaye parkı olan Sumqayıt Kimya Sənaye Parkında artıq 31 rezident var. İndiyə də sənaye parkına rezidentlər tərəfindən 3,1 milyard dollara yaxın sərmayə yatırılıb. Qeydiyyata alınmış 31 rezidentdən 17-si artıq fəaliyyət göstərir. Klassika QSC və Azərsulfat MMC-nin açılışı ilə isə burada fəaliyyət göstərən müəssisələrin sayı 19-a çatır. Klassika Şüşə Tara Məhsullarının İstehsalı Müəssisəsinin təməli 2021-ci il 18 yanvar tarixində qoyulub. Ümumi investisiya dəyəri 20 milyon manatdan çox olan müəssisənin illik istehsal gücü 90 milyon ədəd müxtəlif çeşidli rəngli şüşə tara məhsulları istehsalıdır. Məhsullar daxili tələbatı tam ödəməklə yanaşı xarici ölkələrə də ixrac ediləcək.
Sənaye Parkının digər rezidenti Aztec Import MC tərəfindən İtaliyanın qabaqcıl texnologiyalarının tətbiqi ilə Iveco markalı yüngül, orta və ağır tonnajlı yük və xüsusi təyinatlı avtomobillərin istehsalı layihəsi həyata keçiriləcək. İnvestisiya dəyəri 19,2 milyon manat olan layihə çərçivəsində 90 nəfər daimi işlə təmin olunacaq. Zavodun illik gücü 100 ədəd avtomobil istehsalı təşkil edir. Müəssisənin məhsulları daxili bazarda satılmaqla yanaşı Rusiya, Gürcüstan, Türkmənistan və İrana ixrac ediləcək. Azersulfat MMC-nin sulfat turşusu istehsalı müəssisəsinin də təməli 18 yanvar 2021-ci il tarixində dövlət başçısının iştirakı ilə qoyulub. Müəssisədə mineral gübrələrin istehsalında, kimya sənayesi və metallurgiyada, neft sənayesində təmizləyici maddə kimi istifadə olunan sulfat turşusu məhsulunun istehsalı həyata keçiriləcək. Sumqayıt Kimya Sənaye Parkının rezidenti Azərbaycan Vanhong Keramics tərəfindən Sənaye Parkının 22,8 hektar ərazisində keramik plitələr istehsalı zavodu inşa olunacaq. Zavodda Çinin qabaqcı texnologiyalarının tətbiqi ilə yüksək keyfiyyətli, müxtəlif ölçülərdə keramik plitələr, kafel mütləq istehsal ediləcək. Müəssisənin məhsulları daxili bazarda satılmaqla yanaşı region ölkələri və MDB ölkələrinə ixrac olunacaq. 100% Çin kapitallı layihənin investisiya dəyəri 68 milyon manat. Formaps Bilgi Texnologiyaları Sənaye Parkının 1,5 hektar ərazisində tədqiqat və inkişaf, kartografiya və naviqasiya xidmətlərinin təşkili layihəsinə həyata keçirəcək. MMC tərəfindən Sənaye Parkında müxtəlif xidmətlər təklif edəcək 7 mərtəbəli biznes mərkəzi də inşa olunacaq. İnvestisiya dəyəri 10 milyon manat olan müəssisədə 750 daimi iş yerinin yaradılması nəzərdə tutulur. Layihənin reallaşdırılması ilə Şərqi Avropa, Gürcüstan, MDB, Orta Asiya ölkələri üçün xəritələrin formalaşdırılması mərkəzi Azərbaycanda fəaliyyət göstərəcək. Sumqayıtın ekoloji təmiz, müasir sənaye şəhərinə çevrilməsi konsepsiyası İlham Əliyevin prezidentliyi dövründə xüsusi diqqətdə saxlanılır. Yeni yanaşmalar tətbiq edilir. Yenəqurma işləri çərçivəsində burada Vətən Müharibəsi şəhidlərinin xatirəsinə Qalib Əskər abidəsi ucaldı. Xocalı faciəsi qurbanlarının xatirəsinə abidə inşa olunub. Vətən müharibəsi şəhidlərinin xatirəsində burada zəfər ağacı yerləşdi. Sumqayıt şəhidlər xiyabanında 1-ci Qarabağ müharibəsi zamanı və 2020-ci ilə qədər 408 şəhid, o cümlədən 2016-cı il aprel döyüşlərinin 8 şəhidi dəfn olub. 2-ci Vətən müharibəsi zamanı şəhid olub dəfn olanların sayı isə 105 nəfərdir. İki saylı Sumqayıt Regional Asan Xidmət Mərkəzi şəhərdə ikinci ümumilikdə ölkə üzrə 24-cü mərkəzdir. Layihə dənizkənarı bulvara inteqrasiya olunur və onunla vəhdət təşkil edir. Ölkə üzrə sadəcə 24-cü Asan Xidmət Mərkəzinin açılışını etdiyiniz üçün sizə təşəkkür edirik. Mərkəzimiz sabahdan vətəndaşlarımızın xidmətində olacaq. Mərkəzdə müxtəlif dövlət orqanları, özəl şirkət və müəssisələr tərəfindən ümumilikdə 325 xidmət həyata keçiriləcək. Burada xidmət edən digər dövlət orqanları da daxil olmaqla 192 əməkdaş və 45 könüllü fəaliyyət göstərəcək. İki saylı Sumqayıt Regional Asan Xidmət Mərkəzi Sumqayıt şəhəri, Qobustan, Xızı, Siyəzən və Abşeron rayonlarında qeydiyyatda olan ümumilikdə 700 minə yaxın vətəndaşa xidmət göstərməsi nəzərdə tutulur. Eyni zamanda mərkəz ölkəmizin digər regionlarında qeydiyyatda olan vətəndaşlara da ərazi məhdudiyyəti olmadan xidmət edəcək.
Davam edirik. Yola salmağa hazırlaşdığımız həftə milli mətbuatımız 147 yaşını qeyd etdi. Özü də harda? Azərbaycanın gözü Şuşada. Əlbəttə, media ailəsinin məhz Şuşada toplanmasının çox böyük rəmzi mənası var. İlk növbədə Şuşa bugün Müzəffər Ali Başkomandarın dünyaya verdiyi post-müharibə mesajlarının əsas məkanı kimi tanınır. Yəni Şuşa özlüyündə jurnalistikanın da əsas prinsipləri olan ədalətin, haqqın, obyektivliyin tərcümanıdır. Şuşa, Azərbaycan ərazilərinə iddia edən qəsbkar ermənilərə qarşı effektiv informasiya müharibəsinin aparıldığı platformadır. Şuşa, Qarabağın suyu, havası, təbiəti, flora və faunası ilə Azərbaycan ərazisi olduğunu dünyaya sübut edən strateji məntəqədir. Şuşa, həyatını milli ideologiyanın, Azərbaycançılıq məfkürəsinin, milli azadlıq, hürriyyət, müstəqillik ideologiyasının carçısına çevirən ziyalıların vətənidir. Odur ki, medianın bayramını məhz Şuşada keçirmək Azərbaycan jurnalistikası, mətbuat ailəsi üçün də böyük töhfə idi. Lakin ən böyük töhfə və Azərbaycan jurnalistikasına ən böyük hörmət dövlət başçısının media nümayəndələrini ünvanladığı təbrik məktubu idi. Azərbaycan Respublikası müstəqil siyasət yürüdən, müasir, güclü və beynəlxalq münasibətlər sistemində layiqli yeri olan dövlətdir. Məhz buna görə qlobal informasiya məkanında ölkəmizin yüksək beynəlxalq nüfuzuna xələl gətirmək, daxili həyatına təsir göstərmək cəhdləri səngimir. Vətən müharibəsi zamanı Azərbaycan mediası informasiya cəbhəsində mübarizə apararaq kütləvi dezinformasiya hücumlarının qarşısının alınmasında, cəmiyyətimizin operativ və düzgün məlumatlandırılmasında böyük rol oynamışdır. Media resurslarımız Azərbaycan həqiqətlərini, o cümlədən işğal dövründə ermənilərin tarixi torpaqlarımızda törətdikləri misli görünməmiş vəhşilikləri və vandallığı beynəlxalq ictimaiyyətə çatdırmaq üçün yorulmadan fəaliyyətlərini davam etdirirlər. Vətənpərvərlik, yüksək milli şuur, ali məqsədlər uğrunda cəmiyyətimizin səfərbər olmasına layiqli töhfələr vermiş Azərbaycan jurnalistləri hər zaman prinsipallıq nümayiş etdirməli, saxta və yalan məlumatlara söykənən kampaniyaların qlobal səviyyədə vüsət aldığı bir şəraitdə Azərbaycanın dövlətçilik maraqlarını uza tutmalı, vətəndaşlarımızın dolğun, düzgün məlumat əldə etmək hüquqlarını təmin etməli, cəmiyyətimizin tərəqqisi naminə var gücləri ilə çalışmalıdırlar. Əminəm ki, Azərbaycan jurnalistikası əldə olunmuş uğurların inkişaf etdirilməsi, cəmiyyətimizin davamlı tərəqqisi və xalqımızın xoşbəxt gələcəyi üçün bundan sonra da öz səylərini əsirgəməyəcək. Bir daha Peşə Bayramının münasibəti ilə sizi təbrik edir. Hər birinizə can sağlığı və işlərinizdə uğurlar arzulayıram. İlham Əliyev, Azərbaycan Respublikasının prezidenti. Bax bu yerdə Azərbaycan jurnalistlərinin öz bayramında, Milli Mətbuat günündə nəyə görə məhz Şuşada bir araya gəlməsinin səbəbləri ortaya çıxır. Yəni bu yalnız bayram səfəri, yalnız Mətbuat gününün Şuşada qeyd olunması deyildi. Bu Azərbaycan jurnalistlərinin artıq yeni dövrdə, yeni reallıqda, post-müharibə dövründə üzərlərinə düşən vəzifələri təhlil etmək, qarşıya qoyulan hədəflərə çatmaq üçün istifadə olunacaq forma və metodları nəzərdən keçirmək, bu yolda problemləri müzakirə etmək üçün reallaşdırılan bir səfər təşkil edilən media forumu idi. Yəni dövlət yeni reallıqlar dövründə bütün istiqamətlərdə, hərbi, siyasi, iqtisadi, sosial, mədəniyyət, idman, bir sözlə bütün sferalarda həyata keçirdiyini media sayəsində də gözləyir. Nədir bu gözləntilər? Azərbaycan jurnalistləri post-müharibə dövründə necə çalışmalıdır? Nələrə xüsusi fikir verməlidir? Bax, bu suallara cənab prezident, Ali Başkomandan İlham Əliyevin media nümayəndələrini ünvanlanan məktubunda yetərincə aydınlıq gəlir. Prezident özünün də qeyd etdiyi kimi vətənpərvərlik, yüksək milli şuur, ali məqsədlər uğrunda cəmiyyətin səfərbər olunmasına layiqli töhfələr verən Azərbaycan jurnalistlərindən nə gözləyir? Hər zaman prinsipiallıq nümayiş etdirmək, saxta və yalan məlumatlara söykənən kampaniyaların qlobal səviyyədə vüsət aldığı bir şəraitdə dövlətçilik maraqlarını uca tutmaq, vətəndaşların dolğun və düzgün məlumat əldə etmək hüquqlarını təmin etmək, cəmiyyətin tərəqqisi naminə var gücü ilə çalışmaq. Bax, yeni dövrün, post-müharibə dövrünün əsas vəzifələri, yeni hədəfləri məhz bunlardır. Bugün 147 yaşını qeyd edən Azərbaycan mediası məhz buna çalışmalı, informasiya müharibəsində peşəkarlığını daha da artırmalı və öz töhfəsini verməlidir. Bir də unutmayaq ki,
sürətlə dəyişən zamanın doğurduğu ciddi problemlərdən biri məhz dezinformasiya, kiber hücumlar, xüsusən sosial şəbəkələrlə ictimai şuura təsir etmək və cəmiyyəti manqurtlaşdırmaqla onu ölkəsi xalqı ilə üz-üzə qoymaqdır. Bunun ağır nəticələrini görmək istəyənsə yaxın şərqə baxa bilər. Deməli, nə etmək lazımdır? Media öz üzərində daim çalışmalı, ölkənin informasiya məkanında boşluğa yol verməməli, cəmiyyəti operativ, ən əsası obyektiv, dəqiq və qərəzsiz məlumatlarla təmin etməlidir. Bu cür məlumatlara ilk reaksiya verən də elə Prezident İlham Əliyevdir. Mən bəzi hallarda xoşa gəlməz hallar haqqında sizdən öyrənirəm, sizdən bu xəbəri tuturam və dərhal reaksiya verilir və deyə bilərəm ki, bir çox hallarda mediada olan məlumatlar təsdiqlənir. Elə məlumatlar var ki, onlar qərəzli xarakter daşıyır, amma məlumatların mütləq əksəriyyəti təsdiqlənir və dərhal ölçü götürülür. Ona görə dövlət məmurları da bilməlidirlər. Onların işinə təkcə deməli, prezident administrasiyası yox, həm ictimaiyyət, həm də media nümayəndələri nəzarət edir. Bəli, müasir dövrdə informasiya təhlükəsizliyi milli təhlükəsizliyin mühüm komponentlərindən birinə çevrilməlidir. Prezidentin elan etdiyi yeni informasiya strategiyasının da əsas mahiyyəti dünya arenasına çıxmaq, dost və tərəfdaş ölkələrlə ortaq media platformaları yaratmaqla Azərbaycan həqiqətlərini qlobal müstəviyə daşımaq və zəhərli erməni propagandasına sarsıdıcı zərbə endirməkdən ibarətdir. Media nümayəndələrinə müraciətdə dövlət başçısı onu da qeyd edir ki, qlobal informasiya məkanında ölkəmizin yüksək beynəlxalq nüfuzuna xələl gətirmək, daxili həyatına təsir göstərmək cəhətləri səngimir. Vətən müharibəsi zamanı Azərbaycan mediası informasiya cəbhəsində mübarizə apararaq kütləvi dezinformasiya hücumlarının qarşısının alınmasında, cəmiyyətin operativ və düzgün məlumatlandırılmasında böyük rol oynadı. Bu baxımdan Milli Mətbuat günündə Şuşadan beynəlxalq aləmə verilən mesajlar prezidentin həyata keçirdiyi hücum siyasətinə heç şübhəsiz ki, mühüm töhfələr olacaq. Şübhəsiz, jurnalistlər üçün bu vəzifələrin icrası zamanı ən böyük nümunə yenə də Müzəffər Ali Başkomandan Prezident İlham Əliyevin müharibə dövründə 30-dan çox xarici kanala verdiyi müsahibələr və həmin müsahibələrdə səsləndirdiyi faktlar idi. Bu, bir növ sizin torpağınızda marionetlər müharibəsinə bənziyir. Siz qorxmursunuz ki, bu regionlar arasında mübarizə olar? Xeyr, marionetlər müharibəsi yoxdur. Azərbaycan müstəqil ölkədir. Bizim müstəqilliyimiz bütün beynəlxalq ictimaiyyət tərəfindən tanınır. Sizin fikrinizcə, Azərbaycan və Ermənistanın danışıqlar masası arxasında əyləşməsi üçün nə baş verməlidir? İlk növbədə BMT Təhlükəsizlik Şurasının 1993-cü ildə erməni işğalçı qüvvələri Azərbaycanın ərazilərini ələ keçirdikləri dövrdə qəbul edilmiş 4 qətnaməsi yerinə yetirilməlidir. Siz kasetli silahların Azərbaycan qüvvələri tərəfindən istifadə olunduğunu qəti şəkildə inkar edirsiniz, elədirmi? Bəli, mən bunu inkar edirəm. Mən sizdən soruşmaq istəyirəm, siz bu sualı Ermənistan prezidentinə vermisinizmi? Həmin vaxt bizdə belə məlumat yox idi. Məsələ də elə bundadır. Məsələ də elə bundadır ki, siz məndən soruşursunuz, ondan soruşun. Soruşun ondan. Qoy Amnesty International ondan nə etdiklərini soruşsun. Bizdə Bakının mərkəzində erməni kilsəsi var. Siz bura gələ və ya kimisə göndərə bilərsiniz. Xeyr, xeyr. Ermənilər öz kilsələrini atəşə tutmazlar ki. Bu necə ola bilər? Bu, bizi belə tərzdə təqdim etmək üçün çox güman ki, onların təxribatıdır. Siz Türkiyə istehsalı olan neçə dron cəlb etmişsiniz? Hədəflərimizə çatmağımız üçün kifayət qədər varımızdır. Tam çözüm gerçekleşecek mi, gerçekleşmeyecek mi? Bəlkə erkən bir soru, amma nə dərsiniz? Biz yeni reallıq yarattıq, yeni gerçək yarattıq və bugün hər kəs bu gerçəklə gərək razılaşsın və barışsın. Türkiyənin müdaxiləsini və Türkiyədən müxalif Suriya döyüşçülərini qəbul etməklə siz yerli bir münaqişənin regional bir müharibəyə çevrilməsindən qorxmursunuz
Əvvəla Türkiyə əsla münaqişəyə cəlb edilməyib. Türkiyənin iştirakına dair heç bir dənə də sübut yoxdur. Ailə idarəçiliyinə gəlincə, mən bir daha sizin öz ölkənizə diqqət çəkmək istəyirəm. Orada mühüm vəzifələri ata və oğul tutmuşdu. Bush ailəsi, Clinton ailəsi, ər və arvad, Kennedy ailəsi və bir çox başqa ölkələrdə. Beləliklə, bu Amerikada baş verənlərdən fərqlənmir. Lakin onların hamısı demokratik və şəffaf şəkildə seçilmişdilər. Bəli, xüsusilə Amerika Ali Məhkəməsinin qərarı ilə seçilmiş Bush. Siz Amerika siyasətini bilirsiniz, cənab prezident. Bilirəm, bilirəm, mən hazırlıqlı adamam. Nəyə görə Qarabağ Azərbaycan üçün belə önəmlidir? Orada resurslar var, yoxsa bu bir rəmzi məna daşıyır? Elzas və Lotaringiya sizin üçün önəmlidir? Bavariya sizin üçün önəmlidir? Yaxud Reyn-Vestfaliya? Bu bizim torpaqdır. Beynəlxalq səviyyədə tanınan bizim ərazimizdir. Bu resurslar məsələsi deyil. Əsas resurslar burada, Bakıdadır. Bu ədalət məsələsidir. Bu milli qürur məsələsidir və bu beynəlxalq hüquq məsələsidir. Bəli, ölkə başçımızın dediyi kimi hərbi əməliyyatlar başa çatsa da informasiya müharibəsi davam edir. Bu baxımdan yerli medianın qlobal trendlərə çevik adaptasiyasına, milli maraqların qorunması naminə peşəkar fəaliyyət göstərməsindən çox ciddi ehtiyac var. Dövlət hazırda media mühitinin demokratikləşməsi və mətbuatın iqtisadi problemlərinin həlli, ha belə jurnalistlərin sosial durumunun yaxşılaşdırılması üçün dünyada rast gəlinməyən dəstək mexanizmlərini stimullaşdırır. Bu dəstək mətbuata öz missiyasını uğurla yerinə yetirməyə kömək edir. Şübhəsiz, medianın nəzarət və maarifləndirmə funksiyası cəmiyyətdəki bir çox negativ halların qarşısının alınmasının qarantıdır. Bundan başqa, mediada vətənpərvərlik və jurnalist kodeksinə adekvat davranış informasiya təhlükəsizliyinin mühüm elementinə çevrilir. Elə bu baxımdan ölkə prezidentinin 2021-ci il yanvarın 12-sində imzaladığı Azərbaycan Respublikasında media sahəsində islahatların dərinləşdirilməsi haqqında fərmanı, media haqqında qanunun qüvvəyə minməsi, jurnalistlərə sosial ipotekadan yararlanmaq imkanlarının verilməsi, qəzet kağızının əlavə dəyər vergisindən azad olunması media islahatlarının informasiya mühitinə gətirdiyi yeni yanaşmanın əhəmiyyətli tərəfləridir. Milli mətbuatın prioritetləri və gələcək hədəfləri ilə bağlı Şuşadan verilən bəyanatların mahiyyəti isə heç şübhəsiz ki, hələ bundan sonra yaxın 5-10 il ərzində Azərbaycan jurnalistləri üçün strateji fəaliyyət kursuna çevriləcək. Daha ətraflı növbəti sujetdə. Milli mətbuatının 147 illik il dönümünü biz Şuşa şəhərində qeyd eləməyə gedirik və ən böyük tarixi günlərdən də eyni zamanda biri budur ki, Füzuli havalimanına biz yeniş etdik ilk dəfə olaraq. Mənim üçün doğrudan da çox əlamətdar, yadda qalan, hər birimiz üçün yadda qalan gündür. Mən ilk öncə Azərbaycan media nümayəndələrinin hər birini ürəkdən təbrik edirəm və doğrudan da Azərbaycanın mədəniyyət beşiyi olan, Türk dünyasının mədəniyyət beşiyi olan Şuşa şəhərində belə bir möhtəşəm beynəlxalq forumun sərgilənməsi, keçirilməsi hesab edirəm ki, çox tarixi hadisədir. Azərbaycan jurnalistləri Ermənistanın 30 ilə yaxın davam edən işğalından sonra öz peşə bayramlarını ilk dəfə Şuşada qeyd edir. Bu tarixi əlamətlər hadisədə iştirak edən hər bir qələm adamının buna mənəvi haqqı çatır. Çünki vətən müharibəsi zamanı Azərbaycan mediası informasiya cəbhəsində layiqli mübarizə apardı. Bugün biz informasiyanın yaradılması, ötürülməsi, istehsal texnologiyaları sürətli dəyişilməsi dövründə yaşayırıq. Bu səbəbdən media sahəsi üzrə peşəkarlar arasında daimi təcrübə mübadiləsi artıq bir zərurət halını almışdır. Lakin bəzən informasiyanın ötürülməsi ilə yanaşı, həmin informasiyanın məzmunluğu ilə bağlı məsələlərə az diqqət yetirilir. Müasir dünyada biz milli, irqi, dinli ayrı seçkiliyi, zorakılığı və mədəni üstünlüyü təbliğ edən
eyni zamanda texnoloji cəhətdən çox inkişaf etmiş kütləvi informasiya vasitələrini müşahidə edirik. Milli Mətbuat Günü ilə bağlı Medianın İnkişaf Agentliyinin təşkilatçılığı ilə ilk tədbir mediada qlobal trendlər, yeni çağırışlar mövzusunda beynəlxalq media forum formatında keçirildi. 20-yə yaxın ölkəni təmsil edən xarici media nümayəndələri, ekspertlər və yerli media mənsublarının iştirak etdiyi forumda sahəni əhatə edən bir sıra məsələlər müzakirə olundu. Forumun məqsədi məhz beynəlxalq medianın Azərbaycan mediasının münasibətlərinin beynəlxalq münasibətlərinin formalaşdırılmasına köməklik göstərmək və eyni zamanda media sahəsində bütün dünyada baş verən proseslər, trendlər və yeniliklər barədə diskussiyaların aparılmasıdır. Yəqin ki, bu tədbirin burada keçirilməsinin təşkilatı zərurəti elə ilk növbədə ondan xəbər verir ki, bizim fikrimiz, diqqətimiz Qarabağa yönəlsin. İşğaldan azad olunmuş ərazilərimizin bərpasına yönəlsin və burada olan jurnalistlər hər biri öz əlində olan imkanlardan, platformalardan, kafedralardan, tribunalardan istifadə edib dünyanın diqqətini bura cəlb eləsin. Biz durmadan, dayanmadan azad olunmuş ərazilərdəki qurucu işlərlə bağlı xəbərlərlə bütün dünya ictimaiyyəti məlumatlandırmalıyıq. Durmadan, dayanmadan Azərbaycan həqiqətlərini bütün dünyaya çatdırmalıyıq. Məhz Azərbaycan mediasının qarşısında duran əsas vəzifələr bunlardan ibarətdir. Azərbaycanda xüsusilə son illər media sahəsində həyata keçirilən islahatlar mətbuatın 147-ci yaradılış ildönümünə ən tutarlı töhfədir. Söhbət media fəaliyyətinin qanunvericilik bazasının təkmilləşdirilməsi, iqtisadi əsaslarının möhkəmləndirilməsi, jurnalistlərin sosial təminatının yaxşılaşdırılmasından gedir. Böyük adət-ənənələri olan Azərbaycanın mədəniyyət paytaxtı azad olunmuş Şuşada belə bir tədbirin keçirilməsi olduqca əhəmiyyətlidir. Burada Azərbaycan mediasının peşəkarları bir araya toplanıb. Azərbaycanda medianın inkişafı istiqamətində geniş müzakirələr aparacaq. Xüsusilə Azərbaycanın dünya mətbuatında rolu nədən ibarətdir deyə müzakirələr düşünürəm ki, maraqlı olacaq. Uluslararası medianın ihtiyaçları bizim ülkelerimizin, toplumlarımızın ihtiyaçları noktasında kritik, önemli hususlara dair konularda yoğun istişareler sürdürülüyor. Anadolu Ajansı olarak da biz yine buradaki kardeş ajansımız Azertaç olsun ve Azerbaycan'ın diğer basın yayın kuruluşları olsun, hem abonelerimiz hem diğer kuruluşlar olsun, kendileriyle de temasta bulunarak buradaki operasyonlarımızı, çalışmalarımızı daha da iyi, daha da üst düzeye çıkarmaya gayret ediyoruz. Regionda qalib Azərbaycanın yaratdığı yeni reallıqlar fonunda Azərbaycan jurnalistlərindən prinsipiallıq nümayiş etdirmək tələb olunur. Bu prinsipiallıq dövlətçilik maraqlarını uca tutmaq, ictimaiyyətin düzgün məlumat əldə etmək hüquqlarını təmin etməkdən ibarətdir. Peşəkarlıq və məsuliyyətlə, etika və vicdanla, operativ, dolğun, doğruluqla işləmək peşəyə sevgidən, qələmə hörmətdən irəli gəlir. Əsl ziyalı, görkəmli publisist, təbiətşünas alim Həsən bəy Zərdabinin zəhmətinə ancaq bu şərtlərlə çalışan jurnalistlər media qurumları layiq ola bilər. Röya Qarabağlı, Pərviz İmranoğlu, Bağır Kərimov, Elgün Qəmbərov, Mümtaz Xəlilzadə, Həftə. Azərbaycanda qeyri-neft sektorunun inkişafı qlobal məkanda cərəyan edən proseslər fonunda daha çox aktuallıq qazanmağa başlayır. Dünyada müşahidə olunan siyasi konfrontasiyalar ərzaq bazarına çox ciddi zərbələr vurur və bir çox ölkələr ərzaq qıtlığı ilə üzləşir. Ərzaq ehtiyatlarına sahib dövlətlər isə ixrac məsələsində ciddi problemlər yaşayır. Azərbaycan post-müharibə dövründə bu məsələyə olduqca həssas yanaşır, çünki faktiki bugün ərzaq təhlükəsliyi milli iqtisadi təhlükəsliyi sisteminin olduqca mühüm tərkib hissəsi kimi dəyərləndirilir. Mütəxəssislər hər bir ölkənin ərzaq təhlükəsliyinin təmini üçün bu şərtləri zəruri sayır. Nədir bu şərtlər? Kütləvi istehlak üzrə qida məhsullarının 85%-dən çoxu yerli aqrar sektor tərəfindən istehsal edilməli. İstehlak olunan qida məhsullarının ekoloji cəhətdən təmizliyi, eləcə də qida məhsullarının qiymətinin əhalinin əsas kütləsi üçün əlçatanlığı, qida məhsulu kalorilliyinin insan orqanizminin tələbatının orta sutka qida rasionuna adekvatlığının təmini. Fövqəladə hallar baş verən zaman əhalinin davamlı şəkildə qida məhsullarına olan tələbatının ödənilməsi üçün strateji ərzaq ehtiyatının mövcudluğu.
Nazirlər Kabinetinin bu ilin yanvarında ölkədə ərzaq təhlükəsizliyi, qiymət artımı və qarşıda duran vəzifələrə həsr olunmuş müşavirəsində ortaya qoyulan vacib məsələlərin həlli şübhəsiz Azərbaycanda ərzaq təhlükəsizliyinin dayanıqlığına xidmət edəcək. Statistik məlumatlara görə ölkəmiz hazırda özünü ət və süd məhsulları ilə 84-85% təmin edir. Azad olunmuş torpaqlarda kənd təsərrüfatının bərpası hesabına bu göstəricinin 98-99% yüksələcəyi gözlənilir. Kartofu olan tələbat isə 90% ödənilir. Yalnız buğda üzrə özünü təmin etmə məsələsində aşağı göstəricilər qalmaqda davam edir. Prezident İlham Əliyevin cari ilin ilk yarısının yekunları ilə bağlı müşavirədə bu nüansa xüsusi toxunması, ərzaq ehtiyatlarının yaradılmasında yerli istehsalın iştirak payını artırmaq marağına xidmət edir. Daha ətraflı növbəti sujetdə. Ötən ilin iyun ayı ilə müqayisədə dünya bazarında buğda 30%, xam palma yağı 50%, kərə yağı 29%, günəbaxan yağı 45%, qarabaşaq 43% bahalaşıb. Bu rəqəmlər göstərir ki, dünya iqtisadiyyatında və bölgədə baş verən proseslər qlobal iqtisadi aktivliyə mənfi təsir edir. Artıq şübhə yoxdur ki, beynəlxalq bazarlarda başlıca əmtəələr üzrə yüksək qiymət artımı məhz geosiyasi oyunların təzyiqi səbəbindən baş verir. Nəticədə qiymət artımından daha dərin qlobal problem, ərzaq təhlükəsizliyi və taxıl qıtlığı yaranmaqdadır. Nəzərə alsaq ki, Azərbaycan taxılın idxalından böyük dərəcədə asılı ölkədir, deməli həyecan siqnalının çalınması vaxtı yetişib. Odur ki, Prezident İlham Əliyev 6 ayın yekunlarına dair müşavirədə bu istiqamətdə vacib tapşırıqlarını verdi. Bu asıllığı aradan qaldırmaq üçün indi proqram hazırlanıb. Həm azad edilmiş torpaqlarda, həm də ki, ölkəmizin digər yerlərində ki, vaxt itirmədən biz tezliklə taxıl istehsalını artırmalıyıq və artıracağıq və mənə verilən son məlumata görə bu il heç vaxt istifadə olmayan 100 min hektarda taxıl, yəni buğda, arpa, dənli bitkilər əkiləcək. Əlavə taxıl sahələri işğaldan azad olunmuş torpaqlarımızın Qarabağ və Şərqi Zəngəzurun hesabına artır ki, bu da ərzaq təhlükəsizliyimizin gücləndirilməsinə müsbət təsirlərini göstərəcək. Artıq milli təhlükəsizlik məsələsinə çevrilən taxıl idxalından asılılığın aradan qaldırılmasına dair dövlət proqramında digər vacib komponentlər də var. Azərbaycan əvvəlki atdığı addımların artıq bəhrəsini görüb, Azərbaycan bugün özünü təmin edir bir çox sahələr, bir çox məhsullar üzrə. Amma hələ də müəyyən məhsullar üzrə idxala ehtiyac vardır. Xüsusilə bu ərzaqlıq buğdadan söhbət gedir və Azərbaycanda yüksək keyfiyyətli ərzaqlıq buğdanın istehsal olunması da Cənab Prezident tərəfindən xüsusi bir tapşırıq kimi hökumət qarşısında qoyulubdur. Bu istiqamətdə hal-hazırda müəyyən qanunvericilik aktlar hazırlanır və onlara uyğun olaraq Azərbaycanda ərzaqlıq buğdanın istehsal olunması üçün əlavə xüsusi təşviq mexanizmləri nəzərdə tutulur. Ərzaq təhlükəsizliyin gücləndirilməsinə hesablanan proqram dövlət başçısının ərzaqlıq buğda ilə özünü idarə etmə səviyyəsinin yüksəldilməsinə dair 19 iyul fərmanı ilə daha da möhkəmləndi. Bu fərmandan artıq belə bir mexanizm formalaşdırılışı bazara ərzaqlıq məqsədlər üçün istehsal olunan buğda istehsalına dair bir stimul vermiş olur, siqnal vermiş olur bazara. İkincisi, bu nəzərdə tutulur ki, məhz müasir texnologiyaların pivot suvarma sistemlərinin tətbiqi ilə yüksək məhsuldarlığın artırılması hesabına müvafiq tələblərə uyğun keyfiyyətdə ərzaqlıq buğda istehsalı nəzərdə tutulur ki, yəni bu təşviq mexanizmi məhsuldarlığın artırılmasını təmin edən texnologiyaların tətbiqini stimullaşdırmağa nəzərdə tutur. Və nəhayət üçüncü olaraq da bu bir çox pivot suvarma sistemlərinin tətbiqi həm də sudan qənaətlənən istifadəni təmin edir. Ərzaq qıtlığının aradan qaldırılmasında təkcə dövlət qurumları deyil, fermer və sahibkarlar da məsuliyyət daşımalıdır. Çünki dövlət özəl sektorunda tərəfdaşlığın yüksəldilməsi, güzəştli kreditlərin, subsidiyaların ayrılması onların işini asanlaşdırır, amma tələbləri də artırır. Bu baxımdan taxıla yararlı ərazilərin əkilməsi həm çörək bolluğuna, həm də fermerlərin gəlirlərinin artmasına səbəb olacaq. Ölkənin ərzaq, qida və ərzaq təhlükəsizliyinin
təmin olunmasına əsasən xidmət edirik. 2000 hektara yaxın ərazidə biz taxıl əkdik, yəni arpa və buğda əkdik, becərdik. Yaxşı da məhsul götürdük, baxmayaraq ki, bu qədər əziyyət çəkdik. Biz götürdük 60-65-66 sentner pivotarı altından biz buğda götürdük. Yəni biz bu torpaqda buğda belə götürdüksə, belə məhsul götürdüksə, Qarabağ torpaqlarında, digər o mümkün torpaqlarda mən 100% əminliklə deyərəm ki, 85-90 sentner məhsul götürülür. Azərbaycan bu qlobal problemdən çıxış yollarını araşdıraraq strateji addımlar atır. Amma ərzaq təhlükəsizliyi və taxıl qıtlığı ölkənin daxili problemi olmadığı üçün çox şey geosiyasi proseslərin nəticələrindən asılıdır. Dünya taxıl stoklarının %30-u Rusiya və Ukraynadan çıxıyor. Hər iki ülke dünya ortalamasının %30-unu tək başına üretən ülkeler. Şu an hali hazırda Ukrayna zaten 20 milyon ton kendi depolarında, kendi silolarında bekletiyor. Ukrayna'nın hali hazırda 60 milyon tonluk bir stoğu depolayacağı bir alan yok. Türkiye'nin, Birleşmiş Milletler'in bu konudaki önerisi iki noktadan açılması yönünde. Ama tabii bunun için bir garanti gerekiyor. Dünyanın aparıcı dövlətlərini birləşdirən G7 ölkələrinin yekdil şəkildə razılığa gəldikləri qlobal qida təhlükəsinin təmin edilməsinə əlavə 4,5 milyard dolların ayrılması qərarı da taxıl böhranının həllinə təkan verə bilər. Bununla da qlobal ərzaq təhlükəsliyi üçün bu il ayrılan məbləğ 14 milyard dollara çatacaq. Burada da ölkələri maraqlandıran daha vacib bir məqam ortaya çıxır. Ayrılan vəsaitin dünya ölkələrinə ədalətli şəkildə bölünməsi. Heç şübhəsiz ki, yenə də geosiyasi maraqlar sosial ədalət meyarlarını kölgədə qoyacaq. Çünki pandemiyanın ən sərt dönəmində biz buna şahidlik etdik. Azərbaycan dövləti isə hansısa yardımlara deyil, öz daxili imkanları sayəsində dünya üçün indiki kritik vəziyyətdən çıxmağı hədəfləyir. Jalə Əskərova, Fərəc Babayı, Həftə. Bir neçə gündür ölkə mediasında koronavirusun yeni dalğası barədə məlumatlara rast gəlinir. Bu məlumatlar təməlini Dünya Səhiyyə Təşkilatının Avropa Bürosunun qarşıdakı payız-qış mövsümündə vəziyyətin ağırlaşacağı barədə narahatlığından götürür. Hazırda vəziyyət ötən ilin yayı ilə demək olar ki, oxşarlıq təşkil edir. Ancaq omikron ştammının alt variantlarının yüksək yoluxuculuq gücü və hospitalizasiya sayının artımı yayın sonunda vəziyyəti gərginləşdirə bilər. Bir tərəfdən tədris ilinin başlanması, insanların səyahət və məzuniyyətdən geri dönməsi, digər tərəfdən də havaların soyuması epidemioloji vəziyyətdə sözsüz ki, öz təsirini göstərəcək. Biz əlbəttə ki, bu tendensiyaları izləyirik və pandemiyanın ən ağır dönəmində də biz qapanmaya getmişdik, sonra vəziyyət yaxşılaşanda açılırdıq. Yəni, bu canlı bir prosesdir. Bizim quru sərhədlərimiz bağlıdır və bağlı olmalıdır. Nə üçün? İnsanlar xəstələnməz. Çünki ən çox bu xəstəliyin yayılma istiqaməti quru sərhədlərdir. Buna görə biz sərhədlərimizi bağlı saxlayırıq və düz deyilirik və nə qədər lazımsa o qədər də sərhədləri bağlı saxlayacağıq. Quru sərhədlərindən söhbət gedir. Deyirik ki, insanların sağlamlığını qoruyaq, insanları itirməyək. Əslində mövcud peyvəndlər insanları müəyyən qədər virustan qoruya bilər. Bununla belə Azərbaycan koronavirusun yeni dalğasının başlanğıcındadır və hər bir şəxs müəyyən mənada risklə üzləşir. Lakin bu dalğanın uzun müddətli olmayacağı bildirilir. Söhbət bir neçə həftədən gedir. Qoruyucu tədbirlərə əməl edildiyi təqdirdə isə yoluxma hallarının pik dövrünü yüngül şəkildə keçirmək olar. Səhiyyə qurumları tibbi maskalardan istifadə ilə bağlı əhaliyə müraciət edir. Amma gözlənilən dalğa səbəbindən sərt tədbirlərin tətbiqi hələ ki gözlənilmir. Daha ətraflı növbəti sujetdə. Ötən bir neçə həftə ərzində təkcə Avropada COVID-19 infeksiyasına 3 milyondan çox yoluxma halı qeydə alındı ki, bu bütün dünya üzrə yeni yoluxmaların yarısına bərabərdir. Oxşar vəziyyət digər qitələrdə də nəzərə çarpmaqdadır.
Son 6 həftədə dünyada COVID-19 xəstəliyinə yoluxma hallarının qeydiyyatı alınmış sayı hər həftə təqribən 2 dəfə artıb. Məlumdur ki, koronavirusun hər hansı gələcək variantının geniş yayılması üçün o daha transmissiv olmalıdır. Lakin bu variantın nə dərəcədə ölüm saçan olduğunu bilmək mümkün deyil. Ona görə bütün ölkələr yeni variantlara hazır olmalıdır. Dünya ictimaiyyəti pandemiya səhifəsini qapatmağa hazırlaşdığı bir dövrdə koronavirusun yenidən güclənməsi barədə bir çox ciddiyyətli fikirlər səslənir. Səbəblər tam aydın olmasa da görüləcək profilaktik tədbirlərin motivləri aydındır. Əgər belə davam etsə, infeksiyanın geniş yayıldığı müddətdə təklif olunan qızıl üçlü qaydasına əməl etmək zərurəti yaranacaq. Xüsusən aşkarlanan yeni variantlar ciddi şəkildə narahatlıq doğurur və meydana çıxan bu viruslar görəsən bizdə də yayıla bilərmi deyə suallar yaradır. Xəstəliyin özünün mutasiyalarının biraz daha kəskinləşməsi bizi gələcəkdə hansı bir addımları atacağımızı göstərəcək. Ona görə də vətəndaşlarımızın üzərinə burada əsas iş düşür ki, mütləq şəkildə qapalı yerlərə gələrkən maskalardan istifadə etsinlər, gigiyenik qaydalara əməl etsinlər və mümkün qədər sosial məsafəni qorusunlar. Bütün bunlarla bərabər dünyada olduğu kimi Azərbaycanda da davam etdirilən vaksinasiya prosesinə vaxtında qoşulmaq virusdan qorunmanı gücləndirən ən təsirli vasitə sayılır. Buradakı mənzərədən də göründüyü kimi mövsümlə əlaqəli ailə üzvlərimiz və dostlarımızla birlikdə istirahət etmək hər birimizə xoşdur. Bəs görəsən, son zamanlar virusla bağlı yoluxmalarda qeydə alınan artım sayı vətəndaşlar arasında nə qədər narahatlıq yaradır? Bunu elə özlərindən öyrənək. Son zamanlar artıq koronavirusla bağlı yoluxma sayı artır. Bu sizi narahat eləyir bir vətəndaş kimi, yəni karantin deyirlər, gözlənilir. Necə münasibət bildirə bilərsiniz? Artıq alışmışıq karantinə, narahat eləmir. Maskalı giyinərəm də, mənim üçün problem yoxdur. Amma mənim dostlarım üçün soram, anam üçün biraz problemdir də, yəni maskalar. Bir balaca bəli narahat edir, yəni maska giymək narahatçılığa ibarət edir, yəni üzdə maska taxmaq, belə şeylər. Məncə vaksin olunmuşuq da, yəni ehtiyac olmaz. Yoluxma da azalar. Hamı özünü qorusun, yəni maska taxılsın, spirtdən istifadə olunsun. Əlbəttə ki, bu hər kəs kimi mən də çox narahat edir. Yoluxma artdıqca, yəni biz də bu maskadan, gigiyenik vasitələrdən istifadə etsək yaxşıdır ki, bunun qarşısını alaq da, bu bəladan qurtulaq. Biz də istəməliyik ki, karantin yenidən başlasın. İndi bunun qarşısında yəqin ki, tədbirlər görəcəkdir. Mövcud vəziyyətə əsasən gələcəkdə bizi sərf karantin rejiminin gözlədiyini dəqiq deyə bilmərik. Amma unutmayaq ki, pandemiya hələ bitməyib və təhlükə tam sovuşmayıb. Ona görə də maksimum ehtiyatlı olmalı mütəxəssislərin tövsiyələrindən yayınmamalıyıq ki, həyat tərzimizi normal şəkildə davam etdirə bilək. Aysel Abbasova, Ayxan Kərimli, Bəhram Cəbrayılov, Həftə. İndi isə həftə ərzində dünyanın digər ölkələrində baş verən mühüm hadisələrin qısa xülasəsinə nəzər salaq. Ukraynada hərbi əməliyyatların şiddəti artır, vəziyyət ağır olaraq qalır. Şəhərlərə, yaşayış məntəqələrinə raket və artilleriya zərbələri endirilir. В том числе 59-й бригады морской пехоты в Николаеве. Краматорск şəhərindəki məktəbə raket zərbəsi nəticəsində Ukrayna ordusu 300 ədək döyüşçü itirib. Rəsmi Kiyev isə qərbdən daha çox HIMARS sistemləri tədarük etdiyini bildirir. Mövqelərimizi gücləndirmək üçün bəzi taktiki istiqamətlərdə tapşırıqları müəyyənləşdirdik. Həmçinin qoşunların müasir silahlarla təmin olunması məsələsini hərtərəfli işləyib hazırladıq. Düşmənə qarşı hücumların intensivliyini hələ də artırmaq lazımdır. Dünyada ərzaq təhlükəsizliyini təhdid edən taxıl böhranının həlli də gözlənilən məsələlər sırasındadır. İstanbulda Ukrayna taxılının daşınmasına dair beynəlxalq görüşün nəticəsi uğurlu olub. BMT-nin baş katibi Antoni Guterres-in də iştirak etdiyi tədbir tərəfləri əsasən razı salıb. Taxıl yüklü gəmilər dəniz minaları olmayan marşrut üzrə hərəkət edəcək və bu ərazidə heç bir hərbi gəmi olmayacaq.
taxıl daşınması sazişinin müddəti 3 aydır. Lazım olduğu təqdirdə uzadıla bilmək imkanı var. Tərəflər dəhliz boyunca hərəkət edən gəmilərə heç bir atəşin açılmayacağına razılıq verib. Lakin məsələ budur ki, daşınmaların başlaması üçün həm Rusiya, həm də Ukrayna naviqasiya yollarını minalardan təmizləməlidir. Bu da ən azı 3 gün vaxt tələb edir. Yeri gəlmişkən Tehranda bir araya gələn Türkiyə, Rusiya və İran prezidentləri də Ukrayna böhranını müzakirə ediblər. Zirvə görüşünün əsas müzakirə mövzusu isə Suriya münaqişəsinin həlli olub. Sammitdə hər üç lider terrorla mübarizədə əməkdaşlığı davam etdirməyə niyyətində olduqlarını bildiriblər. Bundan başqa dövlət başçıları Suriyaya qarşı bütün bir tərəfli sanksiyaları rədd edib və beynəlxalq ictimaiyyəti Suriya xalqına yardımı artırmağa çağırıblar. PKK, PYD, YPG terörü hepimizin ortak meselesidir. Astana garantörleri olarak bugüne kadar sergilediğimiz işbirliğini sürdürerek bu hedeflere el birliğiyle ulaşacağımıza yürekten inanıyorum. Dünyadakı digər hadisələrə gəlincə, İtaliyada siyasi böhran yaşanır. Prezident Sergio Mattarella baş nazir Mario Draghi'nin istifasını qəbul edib. Parlament buraxılıb və növbədə kənar seçkilər elan edilir. Parlament seçkiləri sentyabrın 25-nə təyin olunur. Lakin həmin vaxta qədər baş nazir Mario Draghi hökumətin başçısı vəzifəsini icra edəcək. Həftə ərzində anormal hava şəraiti ciddi fəsadlarla müşahidə olunub. İspaniya, Portuqaliya, Fransa, Yunanistan və digər ölkələrdə meşə yanğınları 10 minlərlə hektar ərazini məhv edib. Bəzi regionlarda ekoloji fəlakət riski yaranıb. Anormal istilər təkcə İspaniya və Portuqaliyada 2000-dən çox insanın ölümünə səbəb olub. Günvurma diaqnozu ilə xəstəxanalara müraciət edənlərin sayı 10 minlərlə ölçülür. Vüqar Ələskərov, Məmməd Bağır Eyvasov, Həftə. Bu qədər, əziz tamaşaçılar, komandamız həftənin ən mühüm hadisələrinin şərhini təqdim etdi. Yenidən görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.